Axşamınız xeyir, əziz tamaşaçılar. Yenə düz üzünə deyilməli olan mətləbləri yığıb. Qonağımızdan bugün jurnalistlərimiz bizə köməkçi olacaqlar bu verilişdə. Hamınız onları yaxşı tanıyırsınız. Tahirə Məmməd qızı, Şərq qəzetinin deməli, çox məşhur şov maqazin və mədəniyyət üzrə yazarı. Alim Nəbioğlu da olduqca məşhurdur bu sahədə. Siz artıq verilişlərimizdən onu tanıyırsınız və Ülvi Aloğlu da bizim daimi jurnalistlərimizdəndir. Bugünkü qonağımız da olduqca maraqlı bir insandır. Əslində o bugünün ulduzu deyil. 2000-ci illərdə demək olar ki, ondan çox sevilən nə kişi müğənni, nə də xarizmatik insan yox idi. Bir gecədə, bir saatin içində bütün ölkədə böyük rəğbət qazanıb partlayışa səbəb olan, elə ilk olaraq da bu qığılcımda özü yanan ilk dəfə olaraq müğənnilər içərisində narkotika, həbs, ailə qalmaqalları ilə gündəmə gələn, bugün belə həbs olundu, zəhərləndi, tutuldu xəbərləri informasiya portallarında geniş yer alan, hamının cavab bildiyi, amma əslində 39 yaşlı rapper Hüseyn Dəryanı studiyamıza dəvət edirik. Buyur Hüseyn. Bilmirəm nə dərəcədə sən bizim təqdimatımızdan razı qaldın, amma bu düz üzünədir də. Mən yalan danışa bilməzdim və yalandan da çox şeyləri tərif etməzdim. Düz üzünə deyəndə orada bəzi şeylər var, yəni ki, onlar daha dəqiq alınmalı. Çünki mənim bu mənim ümumiyyətlə karyeramın dayanmağı bu narkotika ilə əlaqəli deyildi. Çünki mən karyeramı dayandırdım 2004-cü il 2005-ci ilin əvvəli 2004-cü ilin sonu, amma narkotikaya mən başladım qurşanmağa 2006-cı ilin axırı. Birincisi. Yəni mənim karyeramın dayanmağı ümumiyyətlə narkotika aid işini yox idi. İkincisi, mənim 39 deyil, 38 yaşım var. 75-ci il deyil? Bəli. 39 olacaq. Hələ 39 olacaq. Üçüncüsü də ki, mən heç vaxtı ailə və yaxud tutulmaq və belə şeylərlə mən heç vaxt gündəmə gəlməmişəm. Və yəni, üzr istəyirəm, daha doğrusu gəlmək fikrim olmayıb. Həmişə mənim üzərimdə, bəli, bu, yəni, bu belədir, yəni... Alınıb belə. Belə alınıb. Belə alınıb, amma nə yazıq ki, biz də jurnalistlər də, insanlar da oxuduqlarına daha çox inanırlar. Biz indi araşdıracaq, görək, sənin dediklərin nə qədər həqiqətdir, bizim dediklərimiz nə qədər həqiqətdir. Ortaq məxrəcə gələcək, amma öncə keçək bir əyləşək və mən sənə xoş gəlmisən dedim. Eyni zamanda onu da deyim ki, hazır ol döyüşə. Mən də salamlayıram qonaqlarımızı. Daha doğrusu döyüş yoldaşlarımı və salamlayıram bütün bizə seyr eləyən ATV izləyicilərini, ümumiyyətlə Azərbaycan xalqını. Bu fərqli insan haqqında bir balaca məlumat verim. Sənin danışığın, səsin bu çox fərqlidir, çox yadda qalandı və unutmaq mümkün deyil bu səsi. Fərqli bir imicdəsən. Amma çox adam sənin belə danışığından Bakılı bilir. Bəzi ilə şəhər uşağı bilir. Amma nəzərinizi çatdırım ki, Bakılı filan deyil. Bir tərəfin Laçın Kəlbəcər, bir tərəfində Qərbi Azərbaycan. Hə? Mən bilən... Mənim ata tərəfim, atam tərəf Laçınlıdır. Anam tərəfsə həm Ermənistanlıdır. Anamın anası Ermənistanlıdır, atası Kəlbəcərdir. Beş uşağıq. Mən evin son beşiyəm, İradə xanım. Biz Bakıda doğulmuşuq. Mən çox əfsuslar olsun ki, hələ Laçını görməmişəm. Valideynlərin gedib gəlmirdilər? Yox, bilirsiniz necədir. Biz o vaxtı uşaqlıqda, mən bir dəfə Qərbi Azərbaycana, Ermənistana getmişdim, nənəm ilə qonaq. Birinci sinifdə. O qədər... Yadında qaldı. O qədər nənəmin xoşuna gəldim ki... Nənəm sən gələdi valideynlərimə ki, bir gəlin uşağı aparın, bir də bura gəlməsin. Çox incidirdim. Atam baş agronom işləyib, hə? Bəli. Anandakı yaşlılıq idarəsi də briqadir. Mən biləm. Əgər səhv eləmirəmsə, qardaşın da heykəltaraş rəssamdır, dedim. Və elə fərqli sənət profillərindən olan insanlar və birdən-birə rəper Hüseyn Dəryan. Agronom və briqadir necə rəfə dünyaya gətirdi? Mənim anamın atası aşıq olub.
ailədə, ümumiyyətlə sənətə addım belə yaxın olan adam yoxdur. Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsində mən aydınlaşdıra bilmədim. Qəbul oldum, olmadın? Oldum, yəni necə oldum? Mən o vaxt sənətlərimi verdim, imtihan vermək lazım idi. Yəni artıq imtihanı gelmək lazım idi. Sadəcə o vaxtı mən əskəri xidməti dövrüm idi. Sən Fars təmalı məktəbdə oxuyursan, ona görə? Mən bəli, Fars təmalını bitirmişəm və indi hal-hazırda Fars dilini çox belə peşəkar səviyyədə bilirəm, yazıram, pozuram, oxuyuram, danışıram, tərcümə eləyirəm, bəli. Və mən şərqşünaslığa bununla bağlı. Mən Tarix xanım bilirdi, çünki Tarix xanımdan 2000-ci ildən biz bu cəbhədə döyüşürük. İrana gedəndə gətirib klasik... Mən Məşədə xanım, üzrəm, mənim bazım, Günara bazım var, Hacı xanımdır. Mən onunla Məşədə gedəndə biz zəvvar kimi, yəni hansısa bir şirkətlə getmədik. Biz ikimiz getmişik, o da mənim dilim olduğuna görə. Sən eyni zamanda Qarabağ müharibəsində döyüşmüsən. Mən həm müharibə veteranıyam xanım, həm də müharibə əliniyəm. Yəni, öz təhsilindən könüllü imtina edəyib əskər xidmətə getmişsən. Bəli, Bakı dövlətdə mən könüllü imtina elədim, çünki o dövr bizim nəsildə qaçqın da var, bizim nəsildə köçkün də var, didərgin də var. Və belə bir nəslin bir evladı olasan, amma əskərlikdən boyun qaçırasan, bu bizə yaraşmayan şeydir. Amma əskərlikdə bu, mənim bu rap bacarığım orada da özünü bir uzə vermişdi deyə, elə orada konkretləşdirdim ki, elə mən inşallah bitirdikdən sonra bir şey də deyim, mənim 2004-cü ildə bizim iki tazlı kraliçamız Primadonna İlhamə Quliyeva ilə Oyan Bəxtim 2004-cü ildə mən onun sözlərini 1994-cü ildə müharibə gedə-gedə yazmışdım. Daxı siz meyxanaçı olacaqdınız və getdiniz Ağa Səlim Çodağın çayxanasına, orada pulsuz ofisiant işlədiniz. O vaxtı Ağa Mirzə, Ağa Kərim çox cavan idilər. Mən pulsuz ona ofisiant işləyirdim, Bakıxanov qəsəbəsində. Hə, o çayxanını tanıyorum. Sonralar mən qərarlaşdırdım ki, meyxanadan repə keçim. Bu kefələni sevdi hamı, hə? Necə yarandı bu kefələ? Siz necə yazdınız bu kefə? Niyə kefələ? Kim kefələsin? Mən kefələ mahnısından bu boyda uğuru gözləmirdim. Mən o albumda gözləyirdim soy mahnısına. İki həyat mahnısı, bir də insan mahnısı. Mən kefələ mahnısının son iki kupletini zapis vaxtı yazmışam. Səs yazmada elə orada. Oradan da bayaq dediyim mahnıları daha çox üstünlük verirdi. Deyirdi ki, bunlar... Mən bunları gözləyirdim də, ümidim bunları. Onlar sonra da partlamadılar, ha? Partladılar, yox, yox, siz nənə, Türk... Onların heç birisi keyf elə qədər partlamadı. Yəni, keyf eləni körgədə yazdı. Mənə elə gəl ki, Səndəryanın repertuarında bundan sonra nə də yazsa, keyf elə qədər partlayışı. Hər şey belədir də, hər şey bir yazıcın... Ola bilər ondan gözüsün yazacaq... Ola bilər ondan gözüsün yazacaq, məntiq baxımından... Sadəcə bir dən keyf... Düşüncələri də dəyişə bilir, biraz dərinləşirsən, biraz cavanlıqdan, cahillikdən uzaqlaşırsan. Amma şans məsələsi var. O zaman üçün vaxtında və yerində təqdim olunan bir layihə olur. Anar Nağılbazın 2000-ci ildə yaratdığı bir studiya var idi. Orada 52 reper birləşmişdi. O 52 reperin içərisində Hüseyin Dəryada var idi. Mən birləşməmişdim. Sadəcə o mənə ora... O reperlər birləşmişdi. Yox, o mənə ora çağırmışdı ki, Hüseyin. Gəl bu gənc reperlərə bax, onlara bir düzəliş ver, köməkli elə. Bir az meyxanada özümü görmədim. Çünki meyxanada... Niyə görmədim? Söyüş var idi. Biznes ona görə mən aralaşdım. Ona görə də aralaşdım. Söyüş var idi, repdə heç söyüş yoxdur ki. Yox, bədaətən repdə kimsə kiməsə olmur, belə şey yox. Sən yeganə reperdir ki, söyüş istətməyib. Bugünə qədər də istətməyib. Bizim bir axşam verilişimiz var idi. Ora qonaq gəldi, avtobusdan düşdü, gəldi, girdi verilişə. Bir saatlik canlı efir, çıxanda artıq Space-in qabağında yüzlərlə adam vardı və onu xüsusi maşınla apardılar. Hərdən fikirləşirəm, kəş keçə elə olmayaydı. Nə o yaxşı pul qazanırdı, nə də ki mən. Üst başımız pis gündə idi, amma buna nisbətən mənim paltarımın ütüsü bir az yerində idi. Həmin o kanalın tuvalətində biz paltarımızı dəyişdik və o paltarla efirə çıxdı. Rauf adında bir dostumuz, o musiqidə əlaqəli adamdır, amma musiqiyə yaxın adam da deyil. Amma belə xoş deyil musiqini filan, o vaxtı prodüserə qarayırdı, qrupları var idi, onları
təşkilatı işlərlə məşğul idi. Dedi, məndə bir rapper var, sən deyən adam, xarizması var, oğlanlığı var, bir üstündə mənə deyəm də, yəni belə xarici görünüşündə filan da hər şeyində. Sonra dediyi replərin də içində o istədiyi məqamlar var. Dedim, onda bizim bürsü verişimizdir, canlı eferdə sizin zəhət. Dəvət elə gəlsin. Mən özünü tanımamışam onu, mən onu ilk dəfə... Elə verişdə görmüşsünüz? Əl verişdə görmüşüm, verişdə gələndə gördüm. Belə xarici geyimiz adı uyğun dövrdü. O mahnı səslənəndən sonra Allahu Akbar. Orada olan fərqi yoxdur ki, nəsə yaşı vardı onun üstündə hoppanan insanların. Əsas o idi ki, vardı. Biz oradan çıxdıq, marşruta minə bilmirik. Telekanalın qabağında çoxlu Hüseyin tərəfdarları var idi. Sonra mahnıları radiolarda getdi, maşınlarda getdi. Navrana biz bir yerdə getdik, cibimizdə pul yoxdur istirahat eləməyə, amma hər yerdə Hüseynin mahnıları gedirdi. Təsəvvür edirsiniz, həm sevindirici halda, həm də ki, adama bir az toxunur ki, mənim mahnımı diskotekədə verirlər, amma mənim pulum yoxdur deyə ora girə bilmirəm. Xatırlamıram hansı seçki kampaniyasına əlaqədar idim. Gənclərlə, yəni əsasən tələbələrlə bu kampaniyada Hüseyin Dəryanın konserti təklif olundu və həmən mən Hüseynlə əlaqədar bir yerdə başladıq bu konserti hazırlamağa. Politexnik Universitetinin qarşısındaydım. İnanırsınız ki, Sumqayıtdan, Gəncədən, bütün universitetlərdən, Azərbaycanın çox bölgələrindən hər kəs gəlmişdir. Təsəvvür, nə böyük bir izdiham. Həyatımda ilk dəfə idi ki, da lax yumurtaya qədər hər şey dəydi mənə. Amma buna baxmayaraq, mən... Konsert yadımdadır, zal mənim. Mən çıxartdım Hüseyni səhniyə ki, sən çıxmalısan. Səhnə üstə idi. Ayaqqabısını dartırdılar, paramparça eləyirdilər Hüseyni. Bir boyunbağısı vardı, HD yazılmışdı Hüseyin Dəryan. Onu aldılar, papağını çıxartdılar. Girdik otağa, sigara çəkirək baxaraq mənə belə bir söz dedi. Gördün? Elədim. Onda mən az qaldım ağlayam. O Beatles'ın fanatları var, əsas yonanlar filan, ağlayanlar. İlk dəfə də Azərbaycanda belə şey gördüm. İlk və sonuncu dəfə idi, ondan sonra da belə bir şey görməmişim. Mən Hüseyin Dəryan elan eləyəndə o saray dağılırdı. Həm Hüseyin Dəriya, həm rapin büsəti mən çox sevindirirdi. Orada bilirsiniz, tək qalacaq ortalıqda Hüseyin Dəriya, bunun rəqs qrupu var, bir şov filan yoxdur. Deməli, insanlar sözə əhəmiyyət vermişdilər. Əhəmiyyət vermişdilər və sözə verdikləri qiymət bir zalı doldurmuşdur. Özəl çoxlu xanımlar vardı, daha çox mən o sevindirirdi. Efirdə bəyan eləmişdi ki, mən oradan klip çəkəcəm. Məktub adlı mahnıma klip çəkəcəm. Ən çox fəal iştirak edən fanatım. Daha çox çəkəcəm. Mən də çalışırdım ki, biraz fəal olun. Çünki Hüseyin çox istədiyimə görə istəyirdim ki, klipdə də düşürüm. Sonra orada bir məqam olmuşdu ki, orada Hüseyinin şəklini plakatdan tutmuşdum və o şəkli tərs tutmuşdum. O da Hüseyini cəlb eləmişdi, diqqətini cəlb eləmişdi. Klipdə bir çox yer vermişdi o. Klipdə mənə. Və sizin aranızda burdan məhəbbət yalanır. Hüseyin Dəryanın həmin o imicinin verilməsi, forması isə bizim çox yaxın bir sevimli dostumuz var, Barat Abdullayev tərəfindən verilmiş bir imicdir. Elə olub ki, Hüseyin bunu saç düzəltdirəndə o qədər gəlib bu məktəb uşaqlarıza az qalır bizi divara söküyək ki, o üçün mənim də saçım elə düzəl. Toylara, məclislərə, ad günlərinə hər kəs Hüseyini görmək istəyir. Dəfələrlə, yəni qulağıma şahidi olmuşam, telefondan zəng gələr ki, biz ad gün eləyirik qızlar, texnikonu, mecnusun qızları. Gəlin, bizlə oturun, filan qədər pul veririk. Bu, xoşbəxtçilikdir. Qızların ürəyə gedirdi onun saçından ötürü. Baxmayaraq ki, boyu, məsələn, hündür bir elə boy yaraşığı yoxdur, amma hər kəsin ürəyə gedirdi. Adicə bir dənə baxış kifayət eləyirdi ki, qızları özlərini fəda eləsinlər onun yolunda. O yaşda heç kim onun qədər pul qazanmırdı incəsənət aləmindən söhbək edir. Çünki o vaxtlar toylar o qədər baha deyildi. Hə, onun can güdəni var idi və onun ixtiyarı vardı can güdən gəzmək. Çünki bu insan küçəyə çıxanda, bilirsiniz, o səhniyə çıxanda konsertdə tamaşaçılar cumurdu onun üstünə. Bu insan 24 saat telefonu səssizdə olurdu. Deyirdim, sən heç kimə demək ki, mənim telefonum var. Çünki sən heç vaxt zəngə cavab vermirsən. Bir də düşünün ki, cavan olan idi. Birdən-birə stadionlar yığırdı. Birdən-birə stadionlar Hüseyin Dəriyə deyil.
Onu həzm eləmək və onu qarşısında adekvat bir addımlar atmaq çox çətin bir məsələdir. Gərək insan o qədər arxain və o qədər məsuliyyətli olsun ki, və onun qarşısında böyük bir problemlər yansın. Hüseynin problemləri yox idi. O, o anda keyf edirdi. Reklamlarımız bitdi. Dərhal mövzumuzun müzakirəsinə keçək. Kəmran Həsənin verişində yadımdadır. Mən birdən qaça-qaça gəldim ki, otaqdan səs gəldi. Nə maraqlı ritmə gəlir. Mən ritm xəstəsiyəm. Mən texnomusi gəncək bulatıram. Nə maraqlı ritm səsi gəlir. Mən də rus bölməsi bitirmiş adam. Mən Azərbaycan musiqisini, müasir musiqiyə ümumiyyətlə qulaq asmadım. Gəlmişim, görəm, bir yaraşıqlı bir oğlandır. Belə tökülən cırıq-bırıq paltarlarda belə saçı da var hələ. Bizdə axı yoxdur səhnədə, heç olmasa biraz saç olsun. Saçı da var. Çox xoşuma gəlmişdi, doğrudan. Görün. Yadıma gəlir, qızlar doğrudan ölürlər onun üçün. Əslində, Murat İndi gözəl baxıram, bir şeyə deyil. O oğlanın heç harizmasına mı deyim, görünüşünün çox az qalır. Yox, 39 yaşına görə yaxşı qalır. Yox, yaşına görə demirəm. Aurası solub. Aurası solub. Amma orada bir işığı var idi onun, bir işığı var idi. Elə bir ki, efirdən bu dəqiqə düşəcəkdi. Yox, işıq başqa şeydi. İndi o vaxt mən lambıska kimi işıq saçmırdım. Saçırdı. Sadəcə ola bilər qədribi bilmədi. Yox, sadəcə o vaxt. Dedi ki, keyf eləyirdi. Doğrudan da bir müddətdən keyf elədi, amma o keyfin düzgün dadını çıxarda bilmədiniz. Yox, elə demək lazım deyil, niyə? Mən düzdə etiraf edirəm, çünki o... Səndən görmüşəm ki, sənin konsertində qızlar saçlarını yonurdular. Tədbirli yardım maşınları stadionların qabağında süzülürdü. Mən onun birinci tədbirini eləyən insan olmuşam. Elə qızların qurbanı oldu da yazıq. O fanat qızlarının qurbanına çevrildi, gəl şey edildi. O fanat konferansını keçirdən mən olmuşam. Gəlmişik, qızlar günahkardı. Doğrudan. Bəli, qızlar günahkardı. Sen bir dəfə ağ pencəyi giymişdi birinci mətbuat konferansında uzun. Girəndə ağ səliqəli belə olan girdi içəriyə. Çıxanda Hüseyindən o ağ libastan heç nə qalmamışdı. Qızlar o qədər əllərini vurdular onun pencəyini. Deməli, pencəyin rəngi oldu qara rəngdə. Ona qalsa mənim şərəfimə evladına ad qul verən də olub. Bir dəfə Şəhriyar klubu yadınızdadır bu indi Salih bağında. Baba konserti. Bir dəfə orada qala konserti idi. Mən ora gəldim. Gördüm bir cavan uşaq üstümə qaçır. Axranalı mühafizə də qoymur da yəni. Dedim, saxlamayın onu. Dedim, bıraxın qaba, qoy gəlsin. Gəldi, qolunu belə açdı ki, dəmirlə yandırıb burada yazıb hıdı, heçdi. Ki, deyir, Hüseyin, mən səni bax sevirəm, bunlar ama qoymur mən səni yaxında gəl. Yəni, bilirsiniz, bunlar, bu mənim xoşbəxtliyim birinci ondadır ki, mən bu tarixi yazdım. Amma həddən aşırı belə bir populyarlığa biraz düzdür, hazır deyildim. Başım gicəlləndir. Yox, başım gicəl. Qoy cavab versin. Qoy cavab versin. Mənim yerimə kim olsa, hamının başı gicəllənədir. Çünki Azərbaycanda... İllahda yaşına görə... Azərbaycanda misli görünməmiş bir şeydir bu. Və bizim iqyasa görə, öz yaşına görə... Bəli, xoşbəxtəm ona görə ki, mən insanların həyatında rol oynamışam. Necə? Mən bir qızın son zəngində oxumuşam. O qızın 3 ildən sonra mən onun toyunda oxumuşam. 2 ildən də sonra onun evladının 1 yaşında oxumuşam. Yəni, mən bu insanların beynində onların silinməz bildin, imza atmışam. Bu mənim artıq xoşbəxtliyimdir. Təbii. Amma bunun bu ərəfələrdə, ay Hüseyin içki içdi, nə bilim nə, bunlar artıq boş şeylər. Göz önündəydi. Ən əsası mənə lazım olan nə idi? Mən o tarixi yazım, çox adam fikirləşir ki, mən o pulu ancaq oturub qabağımı, arağı qoyub içmişəm, so. Başqa heç nəyə, mən inandırıram sizə nə qədər xəstələr sağalmışam. Mən bugün xalqın arasında başım bədənimin üstündədir, alnım açıqdır. Niyə bugünə qədər mənim öz qazandığım pullardan özüm üçün nəsə biri qoymamışdım? Nə malikanam var idi, bir dənə ev almışdım, onu satdım. Mənə bu indi sual verirsələr ki, sən bir də o cür populyarlı, o partlayış istəyərsən olsun, mən qəti qərarı şəkildə deyərəm yox. Çünki bu popülarlıq mənə nəyisə də versə də, nəyisə də aldı məndən. Mənim birinci... Aldıqları verdiyinə çox oldu. Çox oldu. Xərci borcun ödəmədi. Doğrudan çox oldu. İnandırıram sizi. Sadəcə tanıtdırdı. Sənə qalan bu oldu. Əslində, sənin başına gələn bu məşhur Elşad Xosəqalmaqalı bir zarafat əsasında yaradılmış, süni şəkildə ortaya atılmış bir qalmaqalı idi. Kimi sizə deyir onu?
Onu bizə süjetdə Ana Nağılbaz deyəcək. İndi Ana Nağılbaz 7 dənə sifəti olan adamdır. Ana Nağılbaz bilə-bilə ki, Barat Abdullayev mənə o imici vermir, onu deyir. Ana Nağılbaz ümumiyyətlə çox nağıl yer Ana Nağılbazı mənim aklımda. Gəlin, baxaq da süjetə. Anar Nağılbazın studiyasında tanış olmuşduq. Bu nəsə yavaş-yavaş yazırdı, yazmaq istəyirdi. Və bir şeyin də şahidi oldum. Bu yazdığı bir şeyi Elşad Xosəyə göstərdi. Xosə onda rap aləmində brend sayılırdı. Göstərmə tərzini görmədim. Yəni, Xosənin buna verdiyi cavabı görmədim. Nəsə rapdən başı çıxan axsaqqal kimi buna cavab vermişdi. Hüseyin də beləmişdi. Nə olar? Heç kim bəyənmir mənim. Doğrudan deyirəm, tam səmmi deyirəm. Onu bəyənmirdilər də, belə deyək. Qəbul olunmurdu da, bilmirəm. Niyə? Bu, rapi necə deyil ki? Bizə rapi Hüseyin sevdirir də. Deyirdilər, rap deyil də. Deyirdilər, rap deyil, başqa janr. Ən birinci qalmaqal söhbəti Hüseyin Dəryanın qalmaqalı olubdu. Və o qalmaqalı da mən fikirləşmişəm. Və o qalmaqal... onu əvvəl fikirləşdik kimlə? Dəyirman çox idi, dəyirmanla olmazdı, dəyirmanla birinci qalmaqal zövbəti bizdə olmuşdu, əlim mənimlə arasında musiqili meydan filan, yadınıza gələrsə o verilişlər. Və ona görə sonra Hüseyin hətta təkil verədi ki, bəlkə anar mənim, bəlkə siz mənə eləyək. Dedim, yox, dedim Hüseyin. Dedim ki, mən də dedim, mən bu şeydə işim çoxdur, həqiqətən işdə çox idi. Və Eyşadla belə qərara gəldi. Eyşad biraz nəmlim elədi, razı olmadı, dəşik mən ora-bura. Sonradan artıq iş başlayandan sonra gördü ki, daha artıq qatar gedib. Yalan deyir ya. Bir dəqiqə, hadi yiyəcəksiniz. Çox nahaq yeri. Mən onları çıxım yerindən, bak ki. Axıda kimi qulaq atırsın? Niyə narahat olursun? Elşad Xosanı şeyə dəvət elədi, musiqili meydana dəvət elədi. Çox maraqlı bir məqam oldu. Elşad Xosanı canlı efirə gəlmədi. Görüşdən qaçdı, amma proqramın sonunda efirə gəldi, cəsarətlə girdi içəri. O ölkədə bir ajataj yaratmışdı. Hüseyin Dərya, məsəl üçün, dəyirman olan yerdə, Elşad Xosəyə və digər kimi reperlər olan yerdə, Hüseyin Dərya onların tamaşaçısını yox, o digərlərini ələ aldı. Mən dəhşətə gəlirəm ki, insan nə qədər belə alçaq insan olar ki, çıxsın efirdə, şərlə böhtanlanmaz. Bu qədər sözləri deyirsən, Dərya. Dinən ki, səbəb nə idi də? Necə oldu bu qalmaqalar? Dəqiqəm, sən qurban olalım. Yox, dedi də, düz versin. Siz getsəz, biz verişini davam edəcəyik. Ver, elə, elə. Düz versin. Sənir geri gələndə Kamran Həsənlidən soruşardız, sizə deyərdi. İlk dəfə rapin atasıdır, mən demişəm ona. O adam hər şeyə spasobun adamdır. Valla, Allahım da olsun, o adamın üzünə də duran adam. Bir dəqiq, o qalma qalır, o yaradıq yoxsa yox. Düzünü de də. Düzünü de. Sən niyə düzünü demirsən? Anar Nağılbazın studiyasında mən Eyşada göstərəndə düz dedik anam. Eyşad mənə bir siz nə dedi? Qayıtlı beydə, mənim vaxtım yoxdur. Sən mənim canım, get başqasını göstərdim. Qarucudə məni narahat eləmə. Kənan onu düzdür. Mən də çıxdım. Dedim, nə olar? Qaldı ki, o anlar deyir ki, şey deyil. Ümumiyyətlə, həmişə bu anlar mənim adımı çəkib gəlib çıxıb ortaya. Siz yandım töküldün, nəyə yandım töküldün? Yandım tökülərəm də, insanda neçə dənə sifət olar, ha? İnsan nə qədər bu, nə qədər anar nağılbaz. Allah and olsun, bax, getdiyim ziyarətdən and olsun. Şərəfsizəm yalan deyirəm sən. And içmə, and içmə. Mən, ana Nağılbaz, nə vaxt mənim haqqımda nə danışıbsa, həmişə şər böhtan olub, e. Deyil, mən fikirləşmişəm. Sən mənim üçün necə fikirləşə bilərdin, ay, bəqbaxt. Əgər ki, sən məni çağırmışdın ki, gəl mənim tələbələrimə böyülü elə. Ana Nağılbaz çağırdı mənə qohumun toyuna, mən nə anarı saydım, nə də qohumunu. Heç getmədim toyuna. Ana Nağılbaz ona görə indi bir dəfə başqa saatdə mənim üçün artıq əski sözü. Təsəvvürünüzə gətirin ki, anamla Xosey qarşısında seçimdə idim mən. Biz də var o. Mən Xoseyni seçdim. Mən Xoseyə üstünlüyü verdim. Və bu gündə mən söhbət brend rapperlərdən gedir. Rapin koronalarından gedir. Heç biri anamla Nağılbazı yaxına bıraxmır, ha. Anamla kimlər ki dostluq eləyib, hamı da anamla ümumiyyətlə qırıb özündən. Anar bu dəqiqə 15-16 yaşlı rapperlərlə
uşaqlarla, o da anar anı belə. Ya insan bir insan şərəfi yaxşı şeydir. Yaxşı, sən bunu deyirsən, bir dəqiqə. Biz ananı gəl təhqir eləmirik. Ya düz nəfərdə olur. Şəhər, mən təhqir eləmirəm, şərəfsiz deyilənə, şərəfsiz deyilər də. Düz necə olub? Anam məni çağırdı ki, gəl, mənim studiyama, Azəri İmiz Servis idi. Özünü mən istəməyəm, o təzdən indi çıxacaq, reklam olacaq, sonra başlayacaq mən reklam. Belə, bak, belə ətəyimizdən tuta-tuta özlərini reklam edirlər. Sən nə vaxtsa bunları deməlisən də bu gecə. Bilər, bir dəqiqə deyin. Lütfi Xoseynə nə eləyərdiniz? Allah hamd olsun. Yox, Xoseyn heç gəlmədi. Hə, qəniyyəşə gəlməyəcək. Bak, o mənim haqqımda yaxşı bir yazı nəyə var ki? Bir dəqiqə, gəl belə daşı. Əgər bir insan, mənim haqqımda bir dəqiqə. Tək, çağırdı Azəri İmiz Servizə. Mən Xoseyni ilk dəfə orada gördüm. Və Xoseyn mənə qarşı orada hörmətsizlik elədiyi üçün... Siz o bayaq dediniz, şey söyləyəm. Bəli, mən də Xoseyə qarşı orada sənət müharibəsi elan elədim. Konkurensiya. Amma qaldı Anar Nağılbaz, Anar Nağılbaz. Allaha and olsun, Anar Nağılbaz Elşad Xoseynlə itlə pişik kimi idi. Çünki Elşad Xoseyn onun studiyasında albom yazıb pulunu verməmişdi. Gedib o albomu Moskvada çıxartmışam adı ilə, bıraxmışdı Raskrutkaya. Ana Xoseyn arasında möhkəm müharibə oldu, sonra o Azəri İmiz Servis bağlandı. Və biz ona getmədik. Mən o studiyaya gələndə birinci dəryəydim. Əgər o dövrdə Anar, Dəyirman və Xoseydən başqa rapper olsaydı, ola bilərdi Məhz Xoseynin yox, başqa rapperi. Dəvət edin musiqili meydana. Amma gəlmədi əvvəlində. İndi əvvəl gəlmədi, nə fəniyyətlə. Sonra gəldi. Son bir şey də var. Sonra heç gəlməsəydi də lap yaxşı olardı. O elə sonra gəlməyi ilə özünə minus kazandı o. Gəlmədinsə bir dəfəli gəlməyərdim. Bilərdi ki, bir dəfəli saymırsan mənə. Axırda saydı məni. Mənim hal-hazırda Xoseyə hörmətim daha böyüdü nəinki ananı almaz. Nə qədər mənim haqqımda artıq əski danışsa da, heç vaxt üzə duranlığı olmayıb, şərafmağı olmayıb, mənim liç şəxsi tərəflərimə toxunmayıb, heç vaxt Elşad Xoseyə mənə böhtan şər olmayıb. Kişi kimi rəqabət aparır mənə. Amma siz oğlusunuz. Mən ona... Sizin axırıcı müsahibənizdə siz məhz onun şəxsi həyatından danışırdınız, o evlənən ərəfədə. Yox, mənə sual verdilər. O sadəcə proqnozdur. Ki, yox, sual verdilər. Ekstra ses. Yox, xanım, siz necədir? Bu şey olacaqdırsa, mən onu qabaqsadan dedim ki, olacaqdır. Hətta bugün sən oxumasan belə, bundan sonra bir 10 ildə oxumasan belə, sən insanların yaddaşına ilişib qalmışsan. Və sənin həyatın həmişə maraqlı olacaq. Haradan çörək aldın, haradan paltar aldın? Yox, nəsil dəyişsə almayacaq artıq. Biz kimin ayaqında ilişib qalırsa? Nəsilə maraqlıdır. Bizdən sonraki nəsil artıq Hüseyin Dəriyə tanınır. Mən istəyirəm bir balaca, deyim sənin birinci həyat yoldaşın Sevdə xanım olub. Bugün də onunla bir qızım var. İndi 8 yaşı var. O da fanatınız idi sizin. 9 yaşım var, yox. Baxaq. Hər ikisi bir-birini sevirdilər. Və bunun naminə əməlli başlı mübariz Qadın daha çox mübarizə aparırdı. Xeyr olmadı. Yox, qız yoruldu. Bilsiniz, insan çox mücadilə edə bilər, mübarizə aparır. Hansısa anda yorulanda ona dəstək lazımdır. Həmin dəstək olmayanda o doğrudan da məhv olur. Ona da gəldi ki, bu düzəlməyəcək, Hüseyin düzələn deyil. 2002-də siz onunla tanış olanda, onun neçə yaşı var idi, sizin neçə yaşınız var? Mən 11-ci sinifdə oxuyurdum. Hüseynin də harada sollardı, 25 yaşı. 17 yaşında qız bir ki, bunun həyatına girən oğlanın bir dənə başqa yerdə övladı var. Amma ki, mən o qadını istəməmişəm, sevməmişəm. Hal-hazırda da mən ayrı yaşayıram. Çünki istənilən vaxtda gecə saat neçə olur olsun, biz danışırdıq telefonla. Yəni, evladam elə danışa bilməzdi. 2002-ci ilə tanış olmuşdum, 2005-ci ildə biz ailə burada. O elə zənn elədi ki, qarşına çıxan ilk sevgi əsas sevgidir. Bu, bəlkə də onun saflığından irəli gəldi. Bəlkə də söz vermişdi, sözünü uda bilmədi, aldatmaq istəmədi. Hər ikisi. Hə. Qısa müddətdən sonra eyni proqramı birinci qadını tətbiq elədi. O proqramı ikinci qadını tətbiq elədi, nəticədə eyni olur. Mən sizə bir söz deyim. Əgər söhbət biz tanıdığımız Hüseyin Dəryədən gedirsə, o elə olmalıydı. Çünki onun yaşadığı həyat tərzi normal deyildi. Fanatları normal deyildi.
Buna gələn zənglər, SMS-lər normal deyildi. Yaşına uyğun, sənətinə uyğun qazandığı pul normal deyildi. Xərclədiyi pullar da normal deyildi və normal evlilik yaşasaydı, mən elə bilərdim Hüseyin nəsə problemi var. Doğru deyil. Hüseyin olmazmış. Hə. O da, o şəxsi həyatı da bir müddət onun gündəmdə saxladı. Biraz da mənfi cəhətlərindən biri gündəmdə qalmaq idi və belə bir şey vardı. Əşi, mənim haqqımda nə deyirlər desinlər, təki desinlər. Amma yaşlaşdıqdan sonra, təcrübə artdıqdan sonra baxdı ki, o düzgün yanaşma deyildi. Yalnız gündəmdə sənətlə qalmaq olar. Sən nikahın olması da toyun olub. Toy olub. Və o toyda Tahirə iştirak edir. Biz toy olub. Tahirə ora dəvətli olaraq iştirak eləməyib. Tahirə ora aparatçı olaraq girdi və böyük müsibətlə oradan şəkilləri götürüb çıxdı. Tahirə ora vuruşmağa gəlmişdi. Belə deyək ki, mən o səhnəni danışım, yəqin tamaşaçılarsan da maraqlı olacaq. Təsəvvür edin, hamı Hüseyin Dəryadan danışır və bir gün məlum olub ki, sabah Hüseyin Dəryanın toyudur. O zamanlar nə bu qədər saytlar yoxudur, ümumiyyətlə sayt yoxudur. Yəni, belə sən idin bir də show biznes. Hə, idin bir iki dənə jurnalistdir, bir də show biznes. Söhbət gedir 10 ildən artıqdır. Çox az mətbuat nümayəndələri Hüseyinin toyu haqqında hətta məlumat bilirlər. Toyun yerini tapmalıydım əvvəl ki, toy bu boyda Bakıda harda olacaq. Tapdım, durdum, getdim. 2 saat qalmış həmin Şadlıq Sarayının qabağını gördüm. Orada heç kim yoxdur, ancaq mühafizədir. Amma mən burada məlumat toplamalıydım istənilən halda. Çünki axşam qazet çıxır, mən səhər o yazıları verməliyəm. Qarşıma da məqsəd qoymuşam, oradan yazı gəlməlidir. Saat 3-4 olardı, o zamanlar ATV Magazin proqramının redaktoru Könül xanda gəldi, çıxdı həmin məkanı. Və mən oturdum ATV-nin maşınına, yalancı bir gəlin maşını. Bu gəlin maşını bizi 2 saat şəhərdə fırlatdı. Sonra başa düşdük ki, əslində bizi aldadılar. Biz bir də qayıtdıq, gəldik Şadlıq Sarayına. Mən maraqlıdır ki, siz haradan bilirsiniz ki, evin oradadır. Bir də Şadlıq Sarayına gələndə, təsadüfən elə oldu ki, mən İdrisin maşınını gördüm. Bizi gəlin maşını tapanda gördük, Hüseyin oturub maşının arxasında. Hüseyin bu maşının dalıca, gəldik, gəlin həmin o Sevdə xanımın məhləsinə. Yenə də bizə imkan vermədilər ki, oradan nəsə hazırlayıq. Mən qalxdım krişəyə. Başqa blokdan girdim, çünki bu blokdan buraxmadılar. Başqa blokdan qalxdım krişəyə, düşdük həmin xanımın qapısının ağzı. Sonra çox maraqlı. Dambadrumla gəlini çıxartdılar, elədilər, gətirdilər Şadlıq Sarayının içinə. Amma bizi buraxmadılar. O zamanlar məndən bir də Aynura xanım vardı. 2 dənə jurnalist Azərbaycan mətbuatında həmin gün həmin toyun içinə daxil ola bildi, gizli. Və bütün şəkil çəkənlərə qadağa qoyulmuşdu ki, toydan bircə şəkildə qırağa keçməyəcək. Hətta toyda oturan insanlara belə şəkil verilmirdi. Düz deyirəm ki, toyda 2 nəfər iştirak edirdi çox biznes insanlarından. Emal Əfərzadə və... Ya, var, çox var idi. 2 nəfər. Mən həmin gün 2 dənə toyda çox biznes əhlini gördüm. Emma sənin orada patron olaraq iştirak edirdi. Aksiyanta pul verdim. Ki qədər, qurban sənə yavaş-yavaş yaxınlaş. 2 dənə şəkil çək, çıxart məni. Həmin o ofisiant sağ olsun, o 2 dənə şəkli mənə üçün çıxartdı. Bəygəlin masasından çıxartdı. Şəkli çəkəndən sonra Emin Gültüsülər bizim dağılmış. İndi şəhərdə siz qaçışınız onları qaçışınız? Yox, biz axı Şadlıq Sarayından çıxmalıyıq, normal şəkildə şəkli çıxartmalıyıq. Amma mən o şəkilləri oradan çıxarda bilmirəm. Bizə imkan verimlər. Biz yenə də min cür, belə deyim də, yola əl attıq, Aynurə xanım və mən, o vaxt üç nöqtə qəzətdə arıqa. Güya şəkil çıxsaydı nə olacaqdı ki, belə müharibədə, mən belə şeyi başa düşdüm. Həmindik taksiyə. Taksiyə minənə qədər bizi bəlkə yarım saat güddülər. Amma sonra bizim maşınımızı, belə deyim də, qaçırdılar və biz o şəkli gətirdik Aynurə öz qəzətinə, mən də Şərq qəzətinə. Həmin gün palaz boyda yazı getdi bizim qəzətdə, bir səhifə. Və toyda olan negativ məqamlar, Hüseynin anası atasının toyda iştirak eləməməyi, yaxınlarının olmamağı və s. həmin qəzətdə dərc olurdu. Hüseyn məndən incidi də o dəməndir ki, tarixən mənim dostumdur, sən nətər bunu elədim? Dedim, o dönəm üçün mən jurnalist olmur. Jurnalistdən dost olmur. Olur, sadəcə jurnalist öz işini görmür. Öz işini görmür. Bir məsələni də deyək ki, ona görə sən istəmirdin yayılsın ki, sənin atan, anan bu ailəsi razı deyil. Valideynlər tərəfi, valideyn tərəfdən bir kimsə iştirak eləməmişdi. Gəlirik ikinci sizin həyat yoldaşınıza, hansı ki, məktəb vaxtında sizə aşıq olmuşdu, konsertdə siz onu bəyənmişdiniz, aşıq olmuşdunuz və həmən qıza ki, əmisi oğula nişanlıydı. Hə?
Sonra xanımla. Mən bilməmişəm o birinci əmisi oğluna nişanladı. Vaz keçməyə keçəsi adam olmadı deyildi və yaxud hisslər o yarandı və yaxud ciddi yanaşdım. Bu hardasa səhv saymıram mən. Əsas odur ki, sən qadınları aldatmamışam. Sən mən əlbəttə ki, aldatmamışam. Mən aldatsaydım, mən icazə də verməzdim ki, evladım olsun. Çox əfsuslar olsun ki, tali mənim yaşadığım həyatım mənim ürəyimcə olmayan sürprizlər də verdi. Təbii. Bunlar da məni gətirdi, o yerə çıxartdı ki, istər şəxsi həyatım hal-hazırda, istər kariyera uğursuzluqlarla nəticələndi. Ümumiyyətlə, bütün şovbiz insanları öz şəxsi həyatına bir balaca kariyeradan fərqli olaraq daha az diqqət yetir. Diqqət azalır. İmkan olur, ona görə. Vaxt oldu ki, evə gəlmədim, vaxt oldu ki, gecə mesajlar gəlir, sevgi mesajları. Evin tələbatını ödeyim, vaxtında ödəmədim. Yəni, tələbat nədir? Ən birinci tələbat gərək xanımın yanında olmağımdır. Söhbət xaladenikdən gelinir. Mənəvi tələbat. Yəni bilsiz, onlar hamısı gətirdi, misal üçün, uzaq yollar çıxdı, səfərlər çıxdı, Rusiya çıxdı, məsələn. Bizim söhbətimiz sənin elə bir dövrə təsadüf edir ki, hələ sən birinci həyat yoldaşından ayrılmasan və sən uğurların davam edir. İndi biz bir sürətə baxaq, görək, sən hansı məqama gəlib çıxmışsın. Nə qədər ki, sağsan, nə qədər ki, vardır, dörd yanımda qız var, kef elə. Nə qədər ki, bu var, nə qədər ki, kef var, nə qədər ki, varsan, kef elə. Sən də bil, bir tərəfi gül çiçək, bir tərəfi zirzibir, bir tərəfi cənnət, bir tərəfi cəhənnəm. Gəlir görənlər bilər, nə cürdü burada adam? O nə patlayış edir? İnsanlar nəyi gözdürürlər və tapdılar Hüseyində? İnsanlar əvvəla rəpə aclıq var idi ki, bir. İkincisi... Milli rəpə. Hə. Rəpə aclıq var idi, yəni öz dilində işlərini daha yaxşı olur. İkincisi, o gəncliyin içində düşünmə həvəsi var idi. Onlar istəyirlər ki, bir musiqi onları düşündürsün, oynatmasın, düşündürsün. Məsələn, Hüseyin Dəriyə keyf elə rəpini oxuyanda 70% insan onu tənqid elədi ki, bu günümüzdə sən keyf elədiyirsən. Bu günləri biz düşmənlə savaşmaq. Pozitivdir. Amma düşünən insan dedi ki, bu tam tərsini deyir. Bu deyir ki, keyf elə. Yəni, savaş əvəzinə, yüksəlmə əvəzinə, düşünmə əvəzinə keyf elə, yəni, heç dala ver geçsin də, sən onu demək istəyir. O gənclikdə 30% azdır. O gənclikdə onu gözləyirdi, yaradıcı insanlardan gözləyirdi. Birdən-birə Hüseyin onu verdi. Qalan bütün o xarizması filanı da parametrələri yerində olduğuna görə o partladı. Birdən-birə parlamaq və o parıltının şüası həddindən artıq çox yandırıcı olur. Və o özü-özün yandırdı. O ulduz xəstəliyi deyirlər, belə bir şey, onu xoşlamıram. Sadəcə olaraq tez yoluqdu bu xəstəliyə. Rəpin özü, təkcə Hüseyin Dəriyə deyil. Rəpin özü başladı yerini belə ara musiqisinə verməyə. Səviyyəsiz musiqiflərini verməyə. Hüseyin Dəriyanı isə hər gördüyümdə, proqramda döyüm. Çünki proqrama az-az dəvət edirdim ondan sonra onu. Həyatda, görürsünüz, rastlaşırdıq. Mən işlədiyim şov proqrama filanına bəzən gəlirdi, dəyişilir. Görünür ki, insanın üzü də, xarici görünüşü də, düşüncəsi də bu dəyişikliklər vardır, mən sizə razıyam. Sənin bu uğurların gətirdi ikinci həyat yoldaşına. Bayaq sən dedin ki, mən bilmirdim, o nişanlıydı, nə. İndi biz əslində hadisələr necə cərəyən edib, necə davam edib və niyə bitib? Bunu sənin həyat yoldaşın sonuna ibadə var. Tanışacaq. Mənim ailəm razı deyildi. Mənim ailəm övladımız dünyaya gələndən sonra bizimlə barışdı. Yəni, biz necə yaşadığını... Bir qaçmaq deyilər, deyil arasında. Hə, qaçırdı məni. Qaçırdınız. Hüseyin elə bir vəziyyətdə idi ki, sıfır vəziyyətində idi. Onun artıq nə şanı, şöhrəti, nə malı, devləti, heç bir şey qalmamışdı. Mən açıq danışacağım. Düz üzünə deyil. Düz deyəcəm, çünki artıq bezmişəm bu sonu danışmaqlardan. Mən Hüseyinin anasını həyatda bir dəfə görmüşəm. Bu il ərzində? 6 ildə bir dəfə görmüşəm. Onda da Hüseyin balnisadaydı, Sumqayıtda. İndiki ailələrə baxıram, deyir ki, ya, bir şillə vurdu, mən küsülü getdim, nə edirdim. Bizdə elə şeylə olmuyor, bizdə dava da olub. Mən həyatımda Hüseyin mamagilə 2 dəfə gəlmişəm. Bir dəfə gəlmişəm Hüseyin gəlib götürüb, ikincisi də gəlmişəm, qayıtmamışam. Yəni, onda da son qoyulub.
Mən razıyam, bir-birimizə başa düşürdük. Siz narkoman necə oldu? Mən onu görməmişəm. Ailə quran müddətdə hiss eləməmişdiniz. Xeyr, xeyr, hiss eləməmişdiniz. Bu birdən-birə necə hiss olunur? Mən Bakıda yox idim, mən xarici ölkənin birinə getmişdim. İki aydan sonra qayıtdım. Məsələn, aeroportda Hüseyin mən qarşılayanda, mən Hüseyini tanımadım. Mən Hüseyinin səsindən eşitdim ki, bu Hüseyindir. Gül dəstəsi ilə gəlmişdi, o gül dəstəsinin arxasında itmişdi, o qədər arıqlamışdı ki. Amma mən onu elə qoyub getməmişdim. Məsələn, onun dostları evdə olmama, qonşulardan soruşurdum, deyirdi, heç günlərlə Hüseyin evə gəlmirdi. Bu dostları ilə elə... Bu dostlar kimdir? Bu məşhurlar var onların için? Yox, məşhurlar yoxdur. Məsələn, elə olub ki, mən onun dostunu evdən qovmuşam. Qovandan sonra düzdür, evdə bəlkə mübahisə olur, aramızda dava düşür. Amma qovmuşam. Çünki o insan artıq məni bezdirib. Hüseyin ən çox xoşunuza gələn xüsusiyyəti nə idi? Tez bazar zəng olurdu ki, hazırlaş, harasa gedirik. Mənə demirdi, amma dünəndən bilirdi. Amma sən gedirdi, yardasa oturdu və yaxud da hansısa bir dostunun evini aparırdı, ailəvi gedirdi. Bir də yeməyə danışmırdı. Məsələn, mən ən çox xoşladığım xüsusiyyət onun oldu. Məsələn, yemək hazırlanmırdım, deyirdim, İngil var, nəsə eləyim. Məsələn, yorğun olmuşam və yaxud vaxt çatdırmamışam, heç vaxt deyilmirdi. İnanmaq olar mı sizinlə? Haradasa olar. Amma sizin bu sevginizi mən ki görürüm, o görüb sizin geyiminizə heç danışmıyım. Siz azad şəkildə geyinmişsiniz, yəni həm belə deyək, gənc qızlar necə geyinir? Güdək, lazım gələndə açıq saçıq. Yox, danışmırdı. Üçəncin də oldu evladınız? 2006-cı ildə, dekabrın 3-ündə. Artıq bilirdi, oğlandı. Mən ad seçmək istəyəndə dedi, mən artıq atamın adını istəyirəm qoyub. Hüseynin bacısı ilə biz onu otuzdurduq, başa saldıq. Çünki el adamların andı da yalan olur. El adamlar qarşındakı insanı inandırmaq üçün də hər şeyi də andı içirlər. Hər nə deyirsən də deyirlər, hə, yaxşı. And içdi ki, bir daha eləməyəcəm, bir daha bu söhbət olmayacaq. Bir gün, iki gün evdə oturdu, sonra çölə çıxdı, çıxanda, qaydanda həmin vəziyyəti görsən ki, deyil. O vəziyyətdə qaydan agresiv olurdu? Yəni, adamlar agresiv olur, danışır, hər şeysi dağılsa? Yox, əksinə. Həm də deyirlər ki, məsələn, evdə əşyalar satır və yaxud da əl qaldırmazlar. Biz mahallədə belə söhbət yox idi. Heçini satmamışdı? Yox. Heç mən ona nə qədər deyirdim, mən indiyə nə qədər də Hüseyinə dindən eşitmədim deyək ki, bəli, mən ona eləyirəm. O, heç vaxt etiraf eləmədi. 2007-ci ildə, dekabrın 3-ündə, elə ad gündən çıxandan sonra, bir-iki saat keçdi, telefonla zəng çatmadı. Artıq səhərsi gün mənə zəng vurdular ki, bəs tutulur, gəlin. Nə fikirlərsiniz? O an fikirlərsiniz, mən Hüseyin haradasa bir getdi, neçə ilə gedəcək, mən nə eləyəcəm, biz ayrı yaşayırıq onda. Biraz getdim. Hüseynin mükafatları var idi, onu apardım. Sonra biriz adına görə, az yaşlı uşaq olduğuna görə, məsələn, uşağımla getmişdim ki, hardasa güzəşt olsun. Bəli, Hüseynin həbs olmalıdır, 3 il olmalıydı. Amma o güzəşlərinə görə Hüseyin həbs oldu 1 il. Videoları da yayıldı. Onda nə fikirləşdiniz? Nasıl mən o videolara baxmamışam? Yəni, pis olacağım üçün mən o videoların heç birinə baxmamışam. O videolarda sizin evlidir hələn? O bir bəli evlidir. Deməli, o hala gəlib düşmüş tarafı. İnsanı nə qədər eləyirsən ki, insan düzəlsin, amma görürsən ki, o insan səni aldadır, amma gedir yenə də öz bildiyini eləyir. Siz atanızın, ananızın bu evinə də gəlib yaşadınız, onunla bir yerdə. Nə qədər qaldınız burada və niyə gəlmişdiniz? 6 ay olardı yaşadıq bir yerdə. O da maddi sıxıntı olduğuna görə, həm də mama burada tək yaşayır. Dözəcəkdiniz hər şey, məhrumiyyətlərə, ağaqlara? Dözəcəkdim. Çünki həm uşaq var, həm bir-birimizə qarşı sevgi var, mən Hüseyini bilmirəm, mən də Hüseyinin qarşı yoxdur. Elə bir insanla xəyanət elədi ki, çox qabardılmış bir formada onu elədi. Bir dəqiqə, siz xəyanət dediniz, mən bunu birinci dəfədir, nisə demişdim? Mən bunu birinci dəfədir deyirəm, mən bunu heç vaxt deməmişəm. Mən iki ay ona heç nə demədim. Heç elə bil, mən o şəkli görməmişəm. Bu insan da yatmışdı, yuxudan ayıldı, gördü ki, telefon açıqdı, həmişə koda qoyurdu, gördü telefon açıqdı, bilməm, nə fikirləşdi, durdu, şəkilləri sildi. Çünki mən sabah üstün baxdım, şəkil yox idi telefonda. Şəkilləri silmişdi, amma şəkillər məndə var idi. Mən iki aydan sonra artıq bizim aramızda mübahisə düşəndim, mən o mübahisə vaxtı əsəbləşdim, dedim.
Mən dedim ki, sən belə elədin, dedi, yox, mənim onu sanılarımda heç nə yoxdur. Mən dedim ki, məndə sübutlar var, faktlar var. O qız bizim həyatımıza gəlməsəydi, gəldik, əldə heç nə də eləmədi. Nə özü bir sənətdə bir söz deyilməli? Heç nə eləmədi, nə? Əksinə o insan öz şəxsi həyatını qurdu. Ailəsini qurdu? Qurdu. Sonra mənə deyir ki, mən efirdə bir dəfə ayrılandan sonra efirə çıxmışdım. Efirdən çıxandan sonra mən Zəhvəb deyir ki, sən həyə ayrılmağında mənəm, səbəbkar mənəmsə, məni bağışla. Amma sən axı hər şeyi dağıdıb gedəndən sonra bağışla demək, o hər şeyi həll eləmir axı. Bağışlamaq yəni bu qədər çətin oldu? Mən o qızı heç vaxt bağışlamadım. Qızı yox, Hüseynin. Deyək ki, Hüseyni də. Deyək ki, qız pisdir, qız düzələmədi. Bəs axı Hüseyn ola bizimdəki peşman olub. Amma qız pisdir, bəs Hüseyn sənə nə gəlib ki? Sən məsəl üçün mənim kimi insanı necə onun ayağına verə bilərsən? Yaxşı, Hüseyn bir söz deyir ki, mən türmədə olanda siz də o sözü eşitmişsiniz ki, bu qız çıxırdı, elə bir şovlaşmışdı, tez-tez müsahibələr verirdi, bu mənim xoşuma gəlmirdi, mənə türmədən çatdırırlar ki, sənin yoldaşın bugün bu kanalda danışdı, sabah o kanalda danışdı. Var idi mi belə şey? İddiam düzdür? İddiam deyəndə ki, məsəl üçün, mən ədəbsiz formada çıxıb orada ağzıma gələn heç mənə danışmamışam axı. Səbəb Hüseyn olub, Hüseynin sənətindən orada söhbət gedib. Mən hara çıxmışamsam, Cahangir mənim yanımda olub. Yəni, Hüseyn olmasa mən heç efirə çıxmazdım. Amma mən bunu əksinə yaxşılıq kim eləmişəm axı ki, Hüseyn yaddaşlardan itməz. Hüseyn aliment verir. Onu istəmədim Hüseynin 2 ildə aliment alın. Mən may ayı aliment davası açdım, Hüseyn başladı iyul ayından ödəniş eləmədi. Dekabr. Artıq 2014-cü ilin fevralıdır. Dekabrdan sonra bu insan yenə ödəmədi. Artıq 3 ildir heç nə maraqlanmır, uşağın məktəbi, geyimi, keçimi, heç bir şeylə maraqlanmır. Demirsiniz ki, uşağın filan problemi var, bu alınmalıdır, bu verilməlidir, demirsiniz? Deyirəm. Nə deyir? Biraz səbr elə, imkan olsun, gələcək, gətirəcək. Bəlkə doğrudan imkanı yoxdur? Mən onu sıxmıram ki, yoxdur ki, gətirmir. Ayda ödəyir 100 manat ödəməli deyə, artıq dekabr ayından artıq 3 aydır ki, ödəniş eləmir. 3 ay. Ona qalan ödəyib aslında? Ona qalan bəli ödəyib. Söhbətin bu yerində bildirim ki, verilişimizin informasiya dəstəyi www.press24.az saytına məxsusdur. İsti qaynar xəbərləri indi bu dəqiqə ilə oradan ala bilərsiniz. Mənə əsas lazım olan burada bir dənə aliment məsələsidir. Bəlkə də mən qadınam. Ona görə, sən alimenti ödəmirsən ki, əslində deyil ki, sən alimenti ödəmirsən. Mən soruşdum ki, uşaqla necə maraqlanırmı? Dedi ki, Tarih, alimentdən əlavə, bizim qəzetdə o yazılar durur, alimentdən əlavə senin imkanı olanda uşağı harasa aparır da, onun üçün məktəb üçün filan-filan şeyləri alır da. Əgər onu yalan desəydi, onda da deyərdik ki, bunu eləməyib. Dedi ki, sən amma bir ay bundan qabaqdı ki, Tarih, mənə ödəmir yenə də pul. Mən demirəm, mən birinci demədim ki, yalan deyir. İkincisi də ki, o deyir dekabrdan bu yana, indi yəqin biraz başı, beyni biraz qarışıb deyə onun yadından çıxdı. Mən dekabr ayında balinisada idim axı. Sənin uşağın var. İstəyirsən balinisada ol, istəyirsən xəstədən alda qohum, əvrabadan da almaq olar. Pul qazansında, xəstə adam necə pul qazansın? Mənim çörəyim oxumaqdan çıxırsa və mən pasiyel yatan xəstəsiyəmsə, oxumayandan sonra mən haradan ala bilərim o pulu? Sən yaxınlarına özün üçün ağız aça bilərsən ki, uşağın ödənişini ödəyəsən. Çünki uşaq yemək istəyir, uşaq geyinmək istəyir, məhəbək istəyir. Mən burada Hüseyni tərəfdarıyam. Orada neyin əməlidir Hüseyin? Gidib küçə-küçə durub, əl aşı bilənməliyidir. Onda bir şey deyir. Qulaq az. Bir şey deyir. Mən qısa fikrimi deyim. Uşağa 100 manat aliment isə mənim sağalmağıma 1000 manat pul getdi. Məqamlar var, orada başa düşmək lazımdır insanlar. Bir şey sualı onda cavab ver, mən amma xarş edirəm ki, mənim bu dediyim sözə incimək, incisən çıxartsınlar. Hüseynin elə məqamını görmüşəm ki, sən bizim qəzətdə gəlmişsən, bizim redaktorla da söhbət edəmişsən. O zamanlar Hüseyin demək olar ki, artıq yoxudur. Show biznesi də yoxudur, ya mən şəhsət olaraq... Olsun, olsun, olsun. Sən onda kimlərdənsə pul da almışsan, borc da istəmişsən, düzdürmü? Olar. İnsanın yoxluğunu, onu qəbahət sayırıram. Mən də sabah İraqlı bu vəziyyətdə ola bilərəm. Deməkdir ki, özün üçün ala bilirsən. Özün üçün ala bilirsən, övladın üçün də ala bilirsən. Mən 15 gün çörək yiyə bilməmişəm. Görürsün, necə alıqlamışam. Bu bilirsin, nəyin nəticəsidir. Mən 15 gün bir səkən su içə bilmədim. Mən üzr istəyirəm artıq dərəcədə. Mən, deməli, yatağımdan durub
əl üzümü yumağa gedəndə mənim qoltuğuma adam girirdi. Mən ora gəlib çıxıb orada pul istəyə bilmişəm də. Gələ bilmişəm ki, istəmişəm. Mən pasirdən dura bilmirəm. Ayağı yer tutmayıb. Sən ki, bilsən nədir? Telefonda kontrol olmalıdır. Sən ki, bilsən nədir? İki gözüm ayrın kişisən. Əkmirsən, ölürsən cəhənnəmə ödür. Mənim fikrim ancaq odur. Elə deyir, sən mənə qarşı... Əgər övlad dünyaya gətirmisənsə, o övladın arxasında durmağa valideynlər borcludur. İstirahat qalsınlar, fiksusun. Amma ömür gün yoldaşına, həyat yoldaşına qarşı diqqətli olmalıdır. Sonanın öz maşını var yeri gələndə. Xanım bu qeynlə fikirləşir. Tahirə də bir mənada haqlıdır ki, hə, sən gətirib gələk ödəyərdir. Bir tərəfdən haqlıdır. Bir tərəfdən haqlıdır. Bir tərəfdən. Amma sən... İki haqlıdır, tıtın verməlisən. Nəyə görə birinci həyat yoldaşı ondan ayrıldı? Çünki elə o zamandan Hüseyin narkotiklə məşğul olur. Yox, kim sizə deyir? Onu mən soruşmuşam yaxın adamlardan. Hansı ki müsahibə vermək istəmədilər. Yox, kim sizə deyir? 2003-cü ildə mənim qızım gəlib dünyaya. 2003-cü ildə də birinci uşağımın anasından ayrıldım. 2003-cü ildə də sona peyda oldu. 2006-cı ildə oğlum gəldi dünyaya. 2006-cı ildə mən narkotika başlamışam. Mən axı harada... sənin adın ona qədər mətbuatda narkotikaya qusam bir insan deyir? Olan mətbuatda deyilirdi, yazılırdı. 2004-2005 deyilə bilməz. Mətbuatda, mətbuatda deyilə bilər ki, ailəsi problem, məhkəmədir, nə bilim, nədir, nədir, 2006-da olub. 2006-da olub. 2005-in axırı, 2006-ın əvvəli. Mən, hə, bəli, narkotikaya orada qurşandım, aludəçi oldum. O da ki, yenə də deyirəm, daha uzun həyat dağılır, insan depresiyaya düşür, streslər, keçirdiyin ağrılar, acılar, avtomatik insan beyni çönür. İnsan əlbəttə ki, artıq yoluna hazır da, yəni mən özümə haqq qazandırmıram, amma başa düşürəm öz səhvimi, amma bütün bu çəkdiyim acılar mənə gətirdi, çıxartdı. Mənim elə valideynlərim məndən bunlara görə üz döndərdi də. Qadınlara görə? Bəli, mənim valideynimin mənə qoyduğu şərt. Ya sona, ya mən. Mən dedim sona. Niyə sonanı istəmirdilər? Sona, mən sonra zaman gəldi. Sona illəndə aralaşıb, mən küçələrdə qalanda. Mənim valideynim mənə dedi ki, bizə yaxın gəlmə, biz sənə vaxtında dedik. Ya o, ya biz. Aha. Niyə sonanı qəbul eləmirdilər? Valideyn deyir ki, sən məndən xəbərsiz öz başına onu, o ailəni qurub evlad gətirmirsən dünyaya. Bizim rolumuz olmayıb, xeyr duamız olmayıb. Ged indi özün də öz başına yaşa. Haqlı deyirlər ki. Bəs mən nə deyirəm? Yox, bir dəqiqə. Axı qızın da anası razı olmuyor. Qızın anası 4 il gəlməyibsin qapıya. Qızın anası 4 il gəlməyibsin. O neynəsin? Qızın atmalı idi. Nə qızın anası razı idi, nə mənim valideynləm razı idi. Ay, sağ ol. Düz danışdı. Mən demədim ki, qızın anası razı idi. Yəni ki, onun da anası atmadı qızını da. Amma yeri gələndə qızın anası bizə sabınçıda ev vermişdi yaşamağa ki, bizə çox kömək edib. Çox kömək eləyib, bəli, mən həbsxanada da olanda çox kömək eləyib. Özə ideal qaynana da, bayaq, alim, bir dənə qardaşımsan, düzdür. Nə qədər də bayaq tənqid eləsək, o qadın həbsxanaya qədər senin arxasını çəkir. Mən bilirəm, bir il o qadın sərasa gedir, üç sayılı. O qadın anası, sonan anası gəlməyib. Amma hər sona gələndə yanma yeməklərindən görürüm. Anası göndərib də, anası pişirib də. Anası pişirib göndərib. Bunun özü sən gedək. Çox yaxşı qaynanadır. Yəni mənə qarşı. Aralarında pərdə götürülməyib bugünə qədər. Yox, yox, yox. Məhkəmədə də. Sonra pərdə götürülüb. Məhkəmədə sənə nə deyib qaynanan? Şeylə, qaynanamla götürülüb. Məhkəmədə qaynanası möhtəşəm bir söz deyib. Mən indi də hörmətim var, indi də çox istəyirəm. Ləzifə xalq. Həmişə Ləzifə xalq. Ləzifə xalq, siz salam göndərib buradan. Bir dənə yaxşı söz deyib buna məhkəmədə. Onu hər qaynana, hər boşanan, qızını boşayan qaynana deməz. Deyib ki, Hüseyin, siz ayrılırsınız, amma sənin məndə əmanətin var. Ona görə mənim qapım sənin üzrə həmişə açıqdır. Onu da hər qaynana deyib. Ona görə deyirəm ki, bu ideal qaynananın sözüdür. Buna görə mən həmin xanıma təşəkkür edirəm. Və bugün də, mən indi biz elə yerə məqama gələcək ki, bu dəfə sizin fikirləriniz ötərəcək. O qadın neyləyib? Gələcəyi o məqama. Bəli. Və istəyirəm indi sənin oğlunu dinləyək, görək oğlunun atasına nə sözü var? Onun sənə sözü var. Məktəbdə bilirlər ki, sən Hüseyin Dəryanı oğlusan. Gəlib heç məktəbə, dalınca gəlir? Yox. Gəlmir. Necə istəməmsən ki, baba, bir dəfə də gəl sən mənə apar məktəbə. İstəmişəm. Demirsən özünə? Yox. Yox, anama demişəm, baba deməyib. Bəs axı, sənə telefonla danışır baba, hə? Hə. Danışıldı dünəndə, hə?
De eşitsin. Ata. Gəl məni sən mənə, məni məktəb apar, gəl sən məni məktəbdən götür. Axırıcı dəfə atanla nə vaxt görüşürsən? Mənim ad günümdə. Nə vaxt olub sənin ad günün? Dekabrın üçü. Bu dekabrın üçü? Nə almışdın sənə? Nə gətirdin sənə? Saat. Saat? Göstərərsin mən o saat. Geçen saat, hoşuna gəlir. Ha. Taxırsan. Niyə? Böyükdür. Əlin böyükdür. Böyüyəni taxarsan, ha? 16 dənə böyük istəkənim var. Ay, maşallah. Hansı fənlə? Azərbaycan dili oxu. Oxu. Təbrik edirəm səni. Ata, gəl gör necə sənin yaxşı oxuyan oğlun var. Öpürəm səni, gözləyirəm səni. Əziyyəti övladlar çəkir. Axı o övladın günahı nədir? Ay parçası uşağın günahı nədir? Yox, necə gözləyir? Ayda mı bir dəfə, nə bilim? Yox, indi biz... Ki ayda mı bir dəfə uşağı məktəbə aparmaq üçün də pul lazım? Görə niyə getmir? Onun məktəbə ilk sentyabrın biri mən aparmışam. Bir dəfə. Sən niyə həmin o hər şeyi günahlandırırsan ki, mənim başıma bu müsibətlər ona görə gəldi ki, mənim atam yox idi? Düzdür? Deyirdin ki, başımın yəsi yox idi. Əlbəttə ki, bu belədir. Yəni, İradə xanım, atası olmayan uşaqlar əksinə övladı olanda o əksikliyin nə olduğunu... Bəs mən onu şeylirlər, onu isvət uşaqlarına yaşatmıyor. Düz, etiraf eləyirəm, məktəbə gedməməyində əlbəttə ki, o düzdür, o mənim səhvim. Onu mən heç verdiyi şeyə ehtiyac yoxdur, onu mən bezirdim, bilirdim. Amma o deyir ki, gəlmir o ad günümdən, yox, o ad günümdən sonra mən dəfələrlə gelmişəm. Məqsədim budur ki, yadına salıb ki, oğlun sənin yolunu gözləyir. Mən bunu istədim, deyim sənə. Yeri gələndə qızım da gözləyir. Ay, sağ ol. Hələ çox danışmıyor. Qızı Rusiyadadır, deyəsən. Qızım Rusiyadadır. Rusiya. Bu şəkillərə diqqətlə baxın. Burada bu şəkilləri biz elə-belə göstərmirik. Uşağın tamam olanda, məhz bu ad günündən çıxan kimi səni həbs elədilər. Düzdür? Yox, həmin günə həbs elədilər. Hə də, ad günündən çıxan kimi. Mən onun 2 yaşında tutulmuşam. Gecə tutulmuşsan da? Gündüz, səhər salonda. Mən səhər getdim, üzr istəyirəm artıq dərəcədə. Yəni, narkotikanı qəbul elədim və oradan da gedib, restoranın baxmalıydıq ki, görək uşağın ad günü üçün nə inədik, nə inəmədik, nə alındı, nə alınmayıb, nə hazırdı, nə hazır deyib. Həmən gün. Mən onda elə qəbul edib çıxanda mənə tutdular. 3 nəfər olmuşuz, ikisi 1 iliş alıb, 2 nəfər, 1 nəfər 5 iliş alıb, düzdür mü? Ancaq siz cəza çəkmə məsələsində yox, binədəki 3 saylı verəm, penitensiyar xidmətin verəm dispanserində 1 kalendarlə cəza çəkmişsən, düzdür. Ümumiyyətlə, ora-ora bəli. Müalicə müəssisəsi gedir. Bəli. Yəni, orada tək o vərəm deyil. Orada, misal üçün, belə deyim, asmadan da var, orada rakdan da var, orada beyninə nə deyilə, meningit. Meningit özü ayrı xəstəlidir. Var, orada çox şeylər var. Hətta bəli. Yəni, bir il müalicə keçmişsiniz. Bəli, mən ilk növbədə məni tutulanda mən lənət oxuyurdum mən tutanlara. Amma zaman keçdi, mən deyirdim, nə yaxşı ki tutuldum. Sağ oldum. Bəli, doğrudan da nə yaxşı ki tutuldum. Tutulma səhərdən yəqin sağ olmaz. Və mən o tutulandan, çıxandan da sonra mən o insanları görüb ətdə onlara minnətdarlığımı bildirmişəm. Ki, sağ olsunlar, onlar mənə tutulmasaydılar, heç bir qarantı yox idi bugün mən burada duracaq. Gördünüz, düz-üz nə danışmaq belədir. Kadrları hamı görüb də, o YouTube-dan hətta sildirə də bilmir. O kadrlar baxanda, siz birinci dəfə baxanda nə fikirləşdiniz? Hayif dedim ürəyimdə.
İkinci təəssüf hissi ona görə keçirdim ki, kömək eləyə bilmədim. Yəni, gücüm çatmır. Çünki bu adam, əgər qapıları sənin üzvə açmırsa, sən onun qəlbinə girə bilməzsən. Mən onu bir yerdə gördüm də, mən hələ də özümə gələ bilmirəm. Mən onu elə görmək istəmirdim, inan. Space-in hasarı var kənar tərəfdən dəmirlər. Hava da küləkdi, bürünmüşdü və oturmuşdu. Mən yaxınlaşdım təsadüfən dostumla. Gedirdi, mən yaxınlaşdım, Hüseyin sənsən. Belə baxdı. Belə də saygı acam. Getdik, oturduq bir yerdə, elimlər tərəfdə oturduq. Ürək istəyən kimi dedim, nə istəyirsən ye, iç, mən sən belə görmək istəmirəm. Durdu. Durdu ayağa. Birdən-birə hamıya. Baxdı. Neçə-neçə kişilərdən qeyrətdi dostum. Deyirəm, buna görə eləmirəm. Mən səni görmək istəmirəm belə. Həyatının o ərəfələrində ona narkotikə yanaşma əqidəmiz fərqli olduğu üçün mən ondan ayrıldım. Və xəbərdarlıq elədim 3 dəfə. 3 dəfə xəbərdarlıq elədim, mən narahat olmayı qədər, yaxşı olacaq, yaxşı olacaq. Və baxdım ki, bu uçuruma gedir. Ya mən də onunla uçuruma gedib intihar eləməli idim, ya onu dartıb çıxartmalı idim, ya özüm ayrılmalı idim. O, ikisində gücüm çatmalı. Çünki cibində pulu var idi, dinləmədi məni. Tam səmimi deyirim. Və Hüseyin, bilmirəm, istədiyi ya istəmədiyi halda uçuruma getdi. Amma əsas odur ki, ən əsası odur ki, Hüseyin uçuruma getdiyin hiss elədi. Bir neçə dəfə geri dönüş eləmək istədi. Amma telefonlarda iyrənc şeylər yayıldı. Bunun yeri yox idi. Yəni, bunu yayan adam yaymışdı da, bu var. Amma bilirsiniz nə dedi? Yaymasaydı da var idi bu. Hüseynə hamı yaşamağı öyrədirdi. Yaşamağı kömək eləmək istəyən yox idi, uzaqdan. Bu janr belə bir janrdır. Rap janrında olan əsas bütün insanlar, hamısı demək olar ki, ömür boyu bu alkoqoldur, narkotikdir, bunlara məruz qalan insanlardır. Gözləyirsiniz bundan daha bir patlayış? Yox. Açıq, mən gözləmirəm o patlayışı. Mütəxəssis kimi televiziya. Hüseyin Dəryəyə görə deyil. Bugünkü gəncliyin, toplumun düşüncə tərzinə görə. Yəni, 10 il bundan əvvəlki düşüncə tərzində gəncliyin, bugünkü düşüncə tərzində böyük fərq var. Hüseyin Dəryə, açıldı. Hüseyin Dəryə o 10 il bundan əvvəl olan toplumun içində partlayış yarada bilərdi. Rapper partlayış yaratması toyumunu soxsa da yaxşı olar. Sonra belə oynamalı mahnı oxsa da yaxşı olar. Çünki toplumdan daha çox mən onu hiss edeyim. Qələbən şəriklər çoxdur. Məğlubiyyət yalnızdır. Bugün o təkdir. Bugün ki, məğlubdur. Sadəcə yenidən bu qələbə qazanandan sonra onun yanında çoxlu insanlar olacaq yenə, dostlar, hər birimiz bunu keçib görmüşük. O qələbə kokusunu deyirlər, yaşamaq istəyirsən, o gələk özü üçün qərar versin. O hər şey gördü, ən yüksək pillələri də gördü, əziyyəti də gördü, yalnızlığı da gördü, həbsxananı da gördü, konserti də gördü. 2 fevral Gənclər Günü ilə əlaqədar idi. Belə bir şey elədi. Dedi ki, bu dəfə gəlin, hər dəfə eləyirik qadın zorakılığına qarşı, az yaşlı uşaqların əməyinin zorakılığına qarşı belə mövzularımız olur. Bu dəfə isə biz dedik ki, gəlin deyək, narkotika yox deyək və yaxud da narkotikası həyat deyək. Hüseyin Dəryanı ona ümid vermək lazım idi. Yəni, mən səninlə narahat olma deməklə deyil, ona ümid, dəstək olmaq lazımdır. Amma işlə. Gəldi, xüsus konsertlər verə bilər. Konsertlər də verdi, görüşlər də oldu, vətənpərvərliyi haqqında layihələr də elədi. Şans hər zaman var. Ondan düzgün istifadə eləmək lazımdır. Edəcəkmi bu proqnozunuz? Necə verərsiniz?
özünü də düşünməsə, ən azından onu sevənləri düşünməlidir ki, onu sevənlər, ona qulaq asanlar təəssüf hissi keçirməsin. Hüseynin buna ixtiyarı yoxdur. Getdik ikinci yerə və siz oradan çıxdı. Sizin bir dəfə də, necə deyim, şov biznesə mi deyim, səhnəyə mi deyim, qayıdışınız oldu. Sizin fanatlarınız bu dəfə obrislərindən də çox oldu. Bunu tarix yazıb. Biz gəl o tarixi süjetlərdə görək. Mən həbsxanadan çıxan Hüseyn Dəriyə dəstək məqsədi ilə onu dəvət eləmədim şovma. Mən ümumiyyət ona dəstək olmaq niyyətini eləmədim. Mən necə oldu o reality şovaya düşdüm? Sadəcə, hər zaman maraqlı insanları yığırdım maşın ətrafında. Yanılmadım da. Həqiqətən də Hüseyn iştirak etdiyi maşın reality şovusunun sürətində ən yadda qalan iştirakçı oldu. Amma Hüseynin ikinci nəfəsi, ikinci dönüşü Murad Dadaşovun proyektindən oldu. Və maşın şovdan oldu. Overlişdən sonra oldu. Sonra overlişdən sonra mən dəstək olaraq ona getdim, yanına getdim. Overlişdən bir həftə sonra konserti gördüm. Və mən onda səhnə arxası ona dedim ki, heç olmasa bu şansı əldən vermə. Tam səmimi deyirəm, bu dəfə olan tamaşaçı sevgisi o dəfəkindən fərqli idi. Çünki zalda 45 yaşından yuxarı olan tamaşaçılar da vardı. O anda elə bizə deyildi ki, bəs konsert orada, İşadın konserti olmalıdır, o təxirə düşdü. Dedim ki, niyə bəs filan gəlin elə konserti o tarixdə eləyə, yəni o tarixdə ərəfəsində eləyə və konsert tarixlərdə düşdüm. Və o konsertdə mən bir şeydən narahat idim ki, yəni Hüseyn Dəriyə tamaşaçı kütləsi bir-bir təbəqə idi deyəkdi. Mən deyirəm də bu şəhərdən kənar olan insanlar adətən bunu çox istəyirdilər. Yəni belə bir düşüncə var idi. Amma ora gəlib mən elə insanları gördüm ki, mən heç fikirləşmədim ki, onlar ümumiyyətlə rəpə maraq göstərir. Onlar deyir ki, bu insana görə gəlmiş, biz gəlib ona baxmağa görə gəlmişdik. Bu çox maraqlı idi mənim üçün. Allahdan mən heç vaxt, bilsin necədə, düzdür, ümumiyyətlə ömür boyu mən həmişə Allahdan kömək istəmişəm, istəyəcəm də. Çünki Allahdan başqa ümumiyyətlə mənim heç kimim yoxdur. Öz həyatımı dağıdaraq, neçə min həyat qururam, İxanım. Nə mənə qədər, nə məndən sonra bir adam çıxıb efirdə oturub deməyib ki, ey insanlar, səhvi eləyib, sonradan onu anlayınca, o səhvi eləyib, sonradan başınız daşa dəyib ayılınca, Rusiyo, mənə baxın, o səhvi eləməyim. Biz bu qeydiş, ona mən bir nəfər öz həyatımı dağıdıram, pisliklərlə üzləşirəm bir dəqiqə. Amma görün, neçə min insanlara mən örnək oluram. Görün, demək ki, Allah bunu yazmışdı mənim qismətimə. Demək ki, mən olmalıydım narkomam. Mən düşməliydim və çıxmalıydım və deməliydim ki, ey insan, bax mənim yaxşı əməlimi götür. Davam edin. Pis əməlimə. Sadəcə bir sırğa elə ona yaxın durma. Bil ki, bu əməlin sonu budur. İnsan məhv olar. Demək, mən bunun üçün doğuldum da. Çünki mən yenə də deyirəm, heç vaxt pul hərisi olmamışam. Tamaşaçılara diqqətini çatdırım ki, doğrudan Hüseyn Pulgir insan deyil. Bizim danışdığımız ikinci, həmin o anşılaq konsertdən sən müğənni kimi bir qəpik də götürməmsən, ona görə yox ki, istəməmsən, ona görə ki, verməyiblər. Ona görə ki, prinsipial konsert idi, o konsert Elşad Xosey ilə konsert olmalı idi. Sadəcə Murad Dadaşovun həmin ərəfədə Elşad Xosey ilə konflikti olduğuna görə o avtomatik olaraq afişalar dəyişdi. Eyni tarixdə Xosey adının yerinə Dəriyə adı yazıldı. Murad da deyir ki, mən dəstək verməmişəm, əslində o, böyük bir dəstək idi. Türmədən çıxan, arkadan birinə konsert eləmək. Murad Dadaşov bir zəfi verməyir. Əgər mənim üçün keçirilirsə, İradə xanım demiş. Biletlər satışdaydı. Satışdaydı. Xoseyin adı satışdaydı. Mən düz bir manatsız gəldim. Mən onu bilirəm. Manatsız, mən hətta konsertdən zəng eləmişəm. Bu xeyriyyə konserti deyil. Xayiş eləm, bunu bu komediski proyektidir. Mən xayiş eləm, minnətdarlıq eləsəm onu verərsiniz. Buyurun. Mən minnətdarım bu zonadan Şəmsəddin qardaşıma, Süleyman qardaşıma. O insanlara zəng elədim ki, mənim konsertim qutarıb. Söhbətə bak. Konsertim qutarıb. Evə getməyə taksi pulum yoxdur. Murad Dadaşov da niyə istəməyədiniz ki? Allahın bir sürücüsünü verərdi də Murad Dadaşov.
Məni o vaxtı təhbsxanadan azad olanda mənə hətta duetlər təklif olurdu. Mən dueti belə eləyirdim ki, bəlkə zibmə kimsə bir manat pul qoyarlar. Murad Dadaşovun onunla bağlı müqavilə bağlamamışdınız konsert qabağı. Konsert qabağı müqavilə bağlamaq lazım. Əşi söhbət məndən gedir. Mən o konserti Eyşadın acığına olmasını arzulamamışam və o mənim qələbəm sayılmır. Mənim qələbəm maşın şovuydu. O şansıydı da deyək, şansıydı gəldi düşdü. Mənim qələbəm maşın şovuydu. Sənə nə qədər vəd olunmuşdu konsert üçün? Hər halda əgər... Heç nə, mənə deyilmişdi ki, narahat olma, sənin hörmətin olmacaq. Ola bilərdi, lab o konsertdən elə Murad Dadaşov özü də ziyana geçsin. Amma mənim o konsert... Anşlar keçmişdi. Olduqca da. İradə xanım, ən əsası odur ki, publika qarşısında çıxdı və özünü sübut elədi ki, mən solo konsert verə bilərəm. Mən oradan üzərlə duet elədim, dilimlə də dedim ki, hörmətimi eləyərsən, eləmədi. Konsert elədim, konsertimdən mən bir manat götürmədim. Ondan mən soruşanda, deyirsən, niyə vermirsən? Mən demirəm, niyə vermirsən? Mən deyirəm, qaqaş, bəs... Murad Dadaşov məsələn. Mən Murad Dadaşov demədi ki, vermirəm. Murad Dadaşov dedi, gel sabah gəl, gel sabah gəl, gel sabah gəl. Elə də mən getmədim. Məsələn, Üzeyrin reklamı var idi sizdən duet oxusun, düzdürmü? Sizə reklamınız yox idi. Onda siz maddiyyət almalıydınız axı ondan. Mən 4 gün idi çıxmışdım həbsxanada. Amma Hüseyin Dəriyə, Hüseyin Dəriyə yaxın. Hüseyin Dəriyə idim, mən 2 gün idi çıxmışdım, Atabə Məqəzin məndən intervyu alırdı. 2 gün idi. Yəni, bu adamı pulsuz vaxtında oxudu, mən neynəmişdimsə də, kimi ilə neynəmişəmsə, nə layə qurmuşamsə, Bəs İlhamə xanım sizə dəstək oldu, onunla da duet oxumusunuz? O da olmadı. Can vətənim klipimi. Mənə bir nəfər dedi ki, bir varlı insan, yəni belə məsul vəzifəli şəxs. Dedilər, get o klipi çəkirik. Biz sənə qanalar veririk də, yəni o klipi maliyyələşdiririk. O klipin çəkiliş məqamı gələndə, eləmədilər. Kimsə rəhəm burada qarışdırdı? Yox, yox, sadəcə vermədilər telefonuma cavab. Mən getmişəm, ay tara, telefonumu satıb, notebookumu satıb, mən klip çəkmişəm. Mən maşın şovdan çıxanda istiqraz kağızlarını qeyib, abratını bankın özünə verirdim, pulu alıb, mən onu kiraya verirdim. Mənim o vaxtı nə, xosa beynimdə idi ki, kiməsə acıq verim, ya o bu. Mənim o momenti, həmin o vaxtı mənim beynimdə yalnız bir dənə buydu. Cibimdə 2 manat çörək pulum olsun. Bir də özümü xalqın gözündə düzəldə bilim. Elə bilməyin ki, bu qədər əziyyət çəkən Hüseyin Dərya heç bir şey eləmədi ki, düzəlsin, yaxşı olsun. Hamı bilir, mətbuatda ki, siz də yazmışsınız, hamı yazıb ki, o tövbə də elədi Allahın yoluna gəlmək üçün. Hətta ona Allah qapını onun öz ayağı ilə yox, ona açılan qapı ilə açdı. Yəni, ziyarəti ona özləri gəlib təklif elədilər. Onu efirdə görərək. Baxaq sürətinizə. Televizə vasitəsilə izlədim, o bir verilişdə idi. Maşınla bağlı bir veriliş idi, orada iştirak elədi. Mən gördüm, qaydandan sonra əlaqə saxladım, Hüseyni tapdım. Hüseyni tapandan sonra görüşdüm. Bir qismət oldu ki, Hüseynlə biz söhbət elədik, çox söhbət elədik, oturduq. Ailəvi şəkildə biz onu başa saldıq ki, həyat budur, bu qədər olmaz. Özün uçuruma gedirsən, ailən uçuruma gedir. Məşəd ziyarətinə, İmam Rıza Əleyhisselamın ziyarətinə getdik. Oradan Kərbalada İmam Hüseyin Əleyhisselamın ki, onun arzusu idi həqiqətən də. Özü də deyirdi, həbsdə olan müddətdə hazır. Allah da deyir, şahiddir, mən dizlərimi atıb yer edim ki, Allah adı adımla olan İmam Hüseyin Əleyhisselamın ziyarətini mənə nəsib elə. Allah da nəsib elədir ki, bunun da nəsib olmağı özü bir işarədir ki, yəni sabah qiyamət günü onun dinəyə sözü olmasın ki, mənə nəsib olsaydı, bəlkə mən düzələrdim. Nəsib oldu ki, düzəlsin. Mən orada ona dedim ki, o dodaqlar ki, İmam Hüseynin ziyarətinə dəydi, öpdi, yəni beyyət elədi, o dodaqlar gərək o haram işlərdən uzaq ola. Və həqiqətən də ağladı orada, tövbə elədi, namaza başladı, bir yerdə namaz qıldı, dəst namazı öyrəndi, namazı öyrətdim. Ziyarətə gedəndən sonra, məsələn, Hüseyin haqqında isə bir pis bir şey işləmsiniz? Mən gələndən sonra hətta ona dəfələrlə dedim.
ki, Hüseyin, əgər tövbə eləmisənsə, tövbə çox ağır bir şeydir. Yəni, hələ belə deyil, buradan dedim, oradan getdim, elədim. Tövbə eləmisənsə, ciddi yanaş buna. Çünki Allah Taala qiyamət günü buna görə sənə ağır hesab edəcək. Yəni, insanın özünün də iradəsi lazımdır, dedin? Sözsüz, insanın iradəsi lazımdır. O da iradədən biraz zəif insandır. Ona görə o mənfi şeylər onu çox tez təsir eləyir. Məkanların birində əyləşdik və tam normal, tam yaxşı. Yalnız çay, kofe. Hətta bilərəkdən mən dedim, bəlkə viski, pivə. Dedi, yox, istəmirəm. Nöqtə qoydumsa, qoydum. Sənin onsuz da həyatın elə bir ki, tükdən asılı olub. Tükdən asılı həyat keçirmişsən. Xüsusən son illərin çox əzablı əziyyətdə olub. Mən nəyə görə bu yerə məsəl olub? Mən bir dənə söz deyim sizə. Buyurun. Mən doğulandan əziyyət çəkirəm. Onu bilirəm. Ona görə deyirəm, son günlər tükdən asılı yaşayırsınız. Sadəcə mənim o Hüseyin Dəryalığın biraz gözü örtür. Hə. Həmin o tükdən asılı həyat və son günlər bütün portalları götürdü sənin bu zəhərlənmə xəbərin. Zəhərləndin. Burada sən bəlkə də etik olmayacaq bu ifadəm, ağzından köpük gəldi, belə bir şeylər. Amma tamaşaçılar çox şey bilmir. Əslində, son hadisədə Hüseyin Dərya klinika ölüm keçirmişdi. Mən bilməmişəm. Yox, klinika ölüm və morqda yatıb. Məni morqa atıblar. Nədə zəhərlənmişdi? Biz indi gəlin süjəti izləyək, süjəti izləyək, sonra danışaq. Bunu ölmüş biliblər. Mən onu eşitmişdim. Sonra gələndən də sonra özü təsdiqlədi. Yəni, çıxandan sonra görüşdü biz. Görüşəndə onu təsdiqlədi ki, mən öldüm. Öldüm. Və mən yenidən diriləndə söz verdim ki, əvvəlki həyatımda əsər əlamət qalmamalıdır. Hüseyin orada zəhərlənəndə həkim bizi mənə zəng eləmişdi. Yəni, bizim evə zəng olmuşdu ki, biz Hüseyin zəhərlənib. Zəng eləmişdi. Ondan sonra da gəlmişdi bizə. Zəhərlənəndən sonra bura. Bəs nə yaxşı sizin nömrəni vermişdi? Başqa kimi nömrəsini versin. Başqa verəsi adamı yoxdur? Verəsi adamı yoxdur. Gəldi bura? Gəldi bura, iynəsi var idi, iynəsən vurdurdu. Ananız vurdu? 1-2 saat yox, aşağıda metistra var, onu çağırdıq vurdu. 1-2 saat burada dincəldi, sonra getdi. Yəni, artıq sizin münasibətləriniz tam bitmiş hesab olunmur, yəni davam edir hələ də. Cahangirə görə haradasa ha olur. Ananız da güzəşdə gedir. Mamam da gedir. Əvvəlcə mənə danış, niyə sən zəhərləndin? Nə bilməm, yeməkdə mi oldu? Düzünü danış. Düzünü danışıram. Yoxsa mən orada hətta Rusiyadan gələn qonaqların içində də elə insan var idi ki, yəni, spirtli içki içmədi. Amma pivə var idi orada, güya onun tərkibində spirt yoxdur. Yəni, içdik, mən özü doyunca içdim. Sonra birdən-birə yəni, özümü pis hiss elədim. Və başladım həqiqətən ürəyim bulanma, yavaş-yavaş. Və orada da birdən-birə getdim. Sən axı bir asmaya görə deyəsən dərman almışdın. Bir dəqiqə. Birdən-birə ürəyim getdi. Ürəyim gedəndə. Deməli, bunlar bilməyiblər. Götürüblər, qaşığı salıblar, ağzımı asıblar ki, güya şeydir. Mənim üçün güya hava vermək üçün nəsə də. O tozlanma mənim pristubumu qaldırıb. Onda artıq doğrudan mən o tozlanma ki, pristub yaradanda məndə. O pristub da mən artıq həqiqətim rüyəyim getdi. Belə bir yerə yıxılmışdım, köpüyü gələndə hələ gözüm açıq idi, hiss edirdim ki, görürdüm. Adam görürəm. Bu gəldi, bu iş elədi, deyə bilmirdim. Amma o tozlanma pristubumu oyadanda o pristub mənə özümdən gelməyəmə səbəb oldu və gətirdilər məni balinisaya, üzrüstəm, xəstəxanaya, Semaşqı. İndi adı nədir, dəyişilib deyəsən. Gətirdilər ora və orada da elə biliblər ölmüşəm, çünki orada da elektroşokla ürəyimi tərpədiblər, görüblər, ürək yatıb. Atıblar, indi yaxşı, aparıb qoyublar morqa. Özdə yerə qoyublar, kafelin üstündə. Yerə qoyublar, kafelin üstündə. Mən bax, onu deyirəm. Bədəni cızıq-cızıqdır. Mən nəyə görə tərpənə bilmirdim?
Çünkü benim bedenim o kadar soyulu götürülmüştü ki. Kalkıldı. Ezelelerim o kadar kurumuştu ki ciğerlerim o soyuluna. Yok. Ezelelerim o kadar kurumuştu ki. Ben kolumu böyle kaldırabilmirdim. İnandırırım sizi ki. Seni kim tapıldı? Ölü vəziyyətdə. Sənin xırıldadığını müəyyən müddətdən deməli, sonra kim tapdı? Sonra həmin morgu süpürgəsi süpürüləndə, bir sanitarka gelib ona süpürəndə, eşidim xırıldayıram. Və gəlib... İki saat qalmışdın orada? İki saat. İki saat. İki saatdan sonra gəliblər, gəlib həkimlərə deyim ki, bəs mən eşidim oranı süpürəndə, orada yerdə kafildə uzanan. Məhəmməd də üzümü üstümü örtmüşdü. Ki, yanı sözə öldü bu. Ki, bəs eşitdim xırıldayır, sonra gəlib mənə götürüblər təzdən elektroşok, ürəyimi tərpədir, yonda ürəyim düşüb xoda. İndi onu deyirəm, Allahın böyüklüyünə şükürlər olsun. Üçüncü həyat deyil bu? Bu üçüncü həyat. Mən ona görə deyirəm, mən bütün insanlara deyirəm, bir şeyi bilmək lazımdır ki, Allah hər birimizin üstündədir, Allah hər birimizin. Ən gözəl sevdiyi varlıq insandır ki, bütün mələkləri onun qarşısına baş eğdirir. Allah hamımızı sevir. Lazım olanda deyirlər, Allah bir dəfə şans verir. Allah lazım olanda 100 dəfə də şans verəcək. Sadəcə birinci növbədə biz özümüzdə o inqilabı eləməliyik. Öz təmizliyimizlə Allaha yaxın olmalıyıq. Mən əvvəllər öz həyatımdan şikayətlənirdim. Amma indi mən şikayətlənmirəm. Mən indi başa düşürəm ki, bütün bunlar olmalıydı ki, mən bax indi çıxıb oturmalıydım İradə xanımın verilişində. Bunlar proqram deyə İradə xanım. Sizdən məndən asılı olmayan, bizim bilməliyimiz. Bu proqram, bu rəhbimizdən başqa heç kimə məlum olmayan proqramdır. Bir dənə amma o bilir. Bu olmalıydı. Verilişi başlığında mən sənə dedim. Bəli, bəli. Dedim ki, hər insanın verilişi də öz həyatına düşür. Özünə bənzərdir. Başa düşdüm. Yəni, indi bu veriliş bu olmalıydı. Mən düşməliydim o morqa, mən düşməliydim o həbsxanaya və gəlməliydim sizin verilişinizə. Siz də mənə deməliydiniz ki, Hüseyin, de, mən də deməliydim ki, ey insanlar, mənə baxın, səhv eləməyin. Bu, missiya, proqramdır bu. Buyur. Və mən çox sevinirəm ki, kifirə meyilli Hüseyin, bugün kifirli çay yox, su içdi. Bax, onu alqışlayıram. Çox sağ ol. Bu çox gözəl məsələdir. Mən istəyirəm major notlarla. Mən hamınıza minnətdaram. Major notlarla verişimizi bitirin və sonuncu sualımı sənə verib. Üçüncü həyatında Hüseynin planı nədir? Sən istədin, istəmədin, belə bir proqnozlar mı verdin, anonslar mı verdin ki, mən evlənəcəm yenidən, hətta qız da tapmışıq, elçi də getməyə hazırlaşırıq. Yoxsa bu filmsə acığına olunmuşdu, bilmirəm. Yox, acıq söhbəti yoxdur. Və sən klip çəkəsin. Mən acıq verib mən milyonları allada bilmərəm. Mən bir nəfəri alladaram, amma mən milyonların gözündə yalancı olmaram. Amma acıq yox idi. Sadəcə deyilsən saydığına say, gövfələyinə say. Biz planlaşdırırıq başqa şey, amma plan başqa şey olur deyə. Görsən, dediyim alınmır. İndi ailə qurmaq istəyirəm. Xeyir duasını alacaqsan, yoxsa yox. Bir dəqiqə. İki dəfə xeyir dua almamışam. İndi ailə qurmaq istəyirəm. Artıq istəyirəm, yox, istəyirlər. Bu dəfə onlarla razılaşacaqsan. Biz özümüz alalım. Quracıyıqsa, biz quracıyıq. Razılaşırsın bu dəfə. Biz quracıyıq. Sən konsert eləyəcəkdin, canlı sənim. Bir dəqiqə, indi onu deyirəm də. Mən, Aysu, indi bax, ora gətirdim, çıxartdım xanım. Mən istər bir dəfə ölüm dirilim, istər 100 dəfə ölüm dirilim. Bu, Allaha da məlumdur və bu, hər kəsə məlumdur, bilənlərə, bilməyənlərə də məlum olsun. Mən bugünə qədər də və bundan da sonra son nəfəsimə qədər öz xalqımın xidmətçisiyim. Yəni, mənim xalqımın həm quluyam, həm nökəriyəm. Həm də onun əskəriyəm. Zaman gəlib, vaxt var idi, mən silahla xalqıma xidmət edirdim. İndi qələmimlə, sənətimlə xidmət edirəm. Əgər dekabr ayında xanım, mənim başıma bu hadisə gəlməsə idi, mən yanvar ayı bıraxırdım albumu. Sadəcə yanvar ayım albumu bıraxa bilmədim. Niyə? Çünki mən deyim, təkrar eləmək istəmirəm. Çox ağır vəziyyətdə idi. Hə, amma mən bu albumu təqdim edəcəm. İnşallah siz... mətbuat işlərinin dəstəyi ilə, köməkçiliyi ilə. Mən başa düşdüm ki, bu hər kəsə lazımlı olan verilişdir. Hər kəs üçün siz fürsət yaradırsınız ki, bak gəl, sənin haqqında nə deyilir, sən nə edilmək istəyirsən. Biz səni necə tanıyırıq, sən özünü bizə necə tanıdacaqsan.
Bunun eğer hünerin varsa, eğer xalqın qarşısında deməyə sözün varsa. Özə düz danışma da bilmirsən, ha, mən bilirəm. Hə, mənə alınmır və mən qoymuram düz danışmamağa da. Ona görə də düz üzlə danışmaq yüngüllükdür. Mən də sənə təşəkkür edirəm, Hüseyn. Bu verilişə gələndə də, başlayanda da Hüseyn çox həyəcanlı idi. Hətta ortasında ayağa qalxıb getmək istədi. Mən dedim, otur. Elə şeylər mən dedim, otur. Oturmağımın deməyin səbəbi var. Çünki bu veriliş bir hesabat xarakteri daşıyır. İnsanlar sabah mətbuatda keyfləri yaxşı olanda yaxşı, pis olanda pis müsahibə verə bilərlər. Amma bu düz demək deyil. Mən düzü araşdırıb ona görə çıxardıram ki, siz səhvlərinizi də, düzlərinizi də düz üzünə deyə biləsiniz və söhbətin düz üzünə, düz tərəfinə danışa biləsiniz. Mən çox istəyirəm ki, yeni albumundan, sənin yeni albumundan bir mahnını ekskluziv olaraq. Can Vətən oxumaq istəyirəm. Olsun Can Vətən. Can Vətən mahnısı olsun. Bir mahnını bizim üçün oxu. Üzümü tuturam efir vasitəsilə imkanlı şəxslərə. Yəni, mənim maddi durumumuna yol vermir. Mənim Sarı Gəlin adlı bir layihəm var. Bu artıq dünya miqyasında hazırlanır bu layihə. Çox da böyük bir tələb eləmir. Əgər bu belə bir layihədir ki, bu mənim arzularımın sonudur. Yəni, mənim... Üçüncü yüksəlişindən səbəb olacaq bu vasitə. Bu tək mənim deyil, mən Azərbaycanım üçün eləyirəm, amma əlbəttə ki, məni bir daha ən yüksək zirvələrə qaldıracaq bir şeydir. Çox artıq dərəcədə xahiş edirəm ki, mənə dəstək olunsun, bu Sarı Gəlini, Sarı Gəlin layihəsini həyata keçirim. Sarı Gəlin layihəsi həyata keçərsə, rahat sonra ölməyə də razıyam. Yox, Allah eləməsin. Amma qaldı belə... Yenə həmən ki, imicini görmək istəyirik. Qaldı belə, mən elə Can Vətənin mahnısını sözlərini həbsxanada yazmışdım və çıxan kimi də oxudum. İlk versiyası orada muğam yox uydu, çünki imkansızlıqdan alındıra bilmədim. Amma nəhayət son versiyası ürəyimcə oldu və mən efir vasitəsilə minnətdarlığımı bildirəm. Bizim görkəmli tarzənimiz, Azərbaycanımızın xalq artisti Ramiz Quliyevə, əməkdar artist Cabir Abdullayevə, orada muğam bölümünə görə. Və minnətdaram o insanlara, bir daha sizə minnətdaram. Louis Rulli. Mənim adım Michael Holland. Məni buradan çıxaracaqsınız. Bilirsən, boğulan neyini? Sonra nə oldu? Mən günahkar deyiləm. Regina Kempo. O dəqiqə huşunu itirdin? Yox. Ona 7 il cəza düşür. İstəyirsiniz məhkəm olsun? Onların hamısı deyişi günahsızdır. Qəşən qızım var, Roller. Çox şirindir. Elə bilirsən, mənə və ailəmə hədə qorxu gələn ilk müştəri sənsən. Zəngimi gözlə, başa düşdün. Ekskluziv faktlar açıqlandı, o qədər maraqlı məlumatlar yayıldı ki, bəlkə də tamaşaçıların bu an bizi izləmək fürsəti yoxdur. Amma www.press24.az saytını izləyərək bizim verilişimiz haqqında bax bu dəqiqə isti məlumatlar ala bilərsiniz, çünki o bizim informasiya dəstəyimizdir. Xanımlar və canablar, salamlar yenədir. Deyirəm, bəsdir, şov göstərdik səhnədə. Şovlarımız elə aldatdıq cəmiyyəti. Deyirəm, bəlkə vaxtı çatıb deyək həqiqəti. Bir zamanlar düşmüşdük kommunizm sevdasına. Odur ki, qoşulmuşduq Sovetlər imperiyasına. Biz dedik, tarix yazacaq şanlı hərflərlə. Yazıldı tariximiz demək qanlı hərflərlə. Güya dünya təşkilatları hər gecələr bizim üçün günahlayır. Hamısı yalancı sənələr. İnanın öz aldığımıza tək acıyan bizik. Bizim ağlamalı gündə ağlayan özümüzük. Bizim bizdən başqa dostumuz yox. Azadlıqdan başqa arzumuz yox. Düşmənimin dostu düşməndi bizə. Dostumun düşməni də düşməndi bizə. Ey mənim canımdan əziz canım. Mənim ilk beşiyim, mənim son ünvanım. Mən yaşamasam da həyatımı. Təki sən yaşa Azərbaycanım. Mənim başımın tacı xaqanım. Mənim namusum, mənim vicdanım. Al sənə halal olsun canım. Təki sən yaşa Azərbaycanım. Qarabağımız boğulur göz yaşında. Biz
Biz isə hələ də xoşbəxtlik axtarışında Hara baxırsan şov Hər saatimiz şov Sanki ötüb keçən həyatımız şov Hanı Qarabağımızın o sarı gəlini İndi düşmənələri oynatdıqca sarı telini Gözləri yolda qalıbdır gözəli Qarabağın İndi həmin gözəldir bəzəyi düşmən yatağına Güya vətən sevib deyirik ki can vətən Biz məqər görməyirik mi ağlayır qan vətən Kim ağlayacaq vətənin bu gününə Sən ağlasan öz gününə, mən isə öz günümə Daş üstə daş qoyub dikmişik dövlətimizi Göz yaşınız ilə qurmuşuq ölkəmizi Ey Azəriyəm deyən dərk elə Ya bu vətəni sev, ya da tərk elə Vətən sənin yayın torpağının Qüdrətinə qurban olun Babəkinin kör oğlunun Qeyrətinə qurban olun Canadaman Fərqi yoxdur xaraba ya da abadlıq Fərqi yoxdur zindan ya da ki azadlıq Hər kim ki tanımırsa doğulduğu millətini Demək o şəxs tanımır Allahın öz dinini Düzdür ki inkişaf eləyir bugün vətənimiz Görəsən inkişaf edirmi bizim birliyimiz Biz əgər var olsaq, bütövlükdə bir olsaq Yaşadacaqdır hər zaman dünyada birliyimiz And içirək Biz də and içirik Sevəcəyik biz ana vətəni ölənə qədər And içirək Biz də and içirik Həyatımızın günəşi sönənə qədər İstəmirəm mən bu dünyanın nazı nemətini İstəmirəm heç kəsin torpağını sərvətini Allah qorusun Azərbaycan millətini Allah bizə yar olsun Amin Ey mənim canımdan əziz canım Mənim ilk beşiyim, mənim son ünvanım Mən yaşamasam da həyatımı Təki sən yaşa Azərbaycanım Mənim başımın tacı xaqanım Mənim namusum, mənim vicdanım Al sənə halal olsun canım Təki sən yaşa Azərbaycanım